Baş sponsor Final Çayı. Sabahınız hayırlı olsun tamaşaçılar, hoş gördük sizi. Bugün 14 Fevral 2024. ildi. Azerbaycan'da ilk defa televizyon yarandığı gündü bugün. Dünyada sevgililer kimi qeyd olunur, sevgililer günü kimi. Ve daha neler neler çoxlu əlamətlər, tarixler təsadüf edir bugünə. Ama esas mesele oldu ki, bugün neler baş verəcək, bugün neler baş verməkdədir. Bu prosesdə siz de iştirak edə bilərsiniz, oldu ki, oyanmamışsa oyanın, qalxın. Azad Azərbaycanda yeni bir günə səhər-səhər canlı efirlə start veririk. Sabahınız xeyir. Sabahınız xeyir. Bizim doğma, əziz tamaşaçılarımız təbii ki, hər səhər, yenə deyirəm, efirə hazırlaşarkən hər gün düşünürəm ki, mən bugün doğmalarım üçün maraqlı hansı xəbəri təqdim edim. Yeri gəlmişkən, ən baxılan kanalın Xəbərin Olsun komandası 24 saat sizin üçün ən maraqlı xəbərləri toplayır ki, səhər tezdən ən maraqlılarını, ən canlı yayımda deyə biləcəklərimizi sizinlə bölüşək. Nəyə görə canlı yayımda deyə biləcəklərimizi? Çünki bəzən canlı bağlantılar da eləyirik, bugün də elə bağlantılarımız olacaq. Bilirsiniz ki, dünən çox böyük bir faciəvi hadisə baş verdi. Bir insan ailəsinin 5 üzvünü məhv etdi. Bu barədə çox maraqlı məlumatlarımız var, canlı bağlantılarımız olacaq. Ona görə də bizdən uzaq olmursunuz. Anonslara baxırıq, qayıdırıq. Zibili yandıraraq özümüzü və ətrafımızı zəhərləməyək. Vətəndaşlar da qınamaq olmur əslində. Zibil yeşilləri ilə bura təmin olunsa, belə olmaz bəncə. Niyə Bakı ətrafı ərazilərdə hələ də zibil yandırılır? Məhsul alırsan, xarab çıxır. Bu azmış kimi hələ zəmanəti də yoxdur. Belə hallar rastlaşan istehlakçı nə etməlidir? CV göndərmişsiniz, amma sizi hələ də işə dəvət etmirlər. Sizə CV göndərərkən yazmalı olduğunuz əsas məqamlardan danışacağıq. Ən çox sizin ATV kanalına baxıram, gözəl verilişlər var. Xəbərlərə baxıram. Sosial şəbəkələrdən izləyirəm gündəlik xəbərləri. Bəs siz televizorda nəyə baxırsınız? Tanınmış diktor Nailə İslamzadə televiziya və radio günündə işlədiyi illər ərzində başına gələn maraqlı hadisələri Xəbərin Olsuna danışdı. Heç kim bilmədi ki, operator studiyada yoxdur. Bilsələr ona töhmət gələrdi, yəni iş vaxtı studiyada olmadığı üçün. Bəli dostlar. Anonsları izlədiniz və artıq ipucuları var. Siz də bilirsiniz ki, 2 saat yarımlıq xəbər marafonunda sizi hansı xəbərlər, hansı məsələlər, hansı problemlərin həlli gözləyir. Amma buna keçməmişdən əvvəl hər zaman olduğu kimi bu an üçün ən gözəl diləklərin, arzuların vaxtıdır. Hər səhər deyirəm ki, eviniz, yuvanız isti olsun, süfrəniz ruzu bərəkətli olsun, pürrəngi isti çay, süfrənizdən heç zaman əskik olmasın. Necə ki, Xəbərin Olsun yaxın dostu və baş sponsoru Final Çay 30 ildir ki həyatımızdadır və öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir illərdir. Dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də Final Çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruya bilib süfrələrə dad qatan. Özəl günlərimizdə söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən Final Çay, öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni ultra örül qrey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı, nostaljanlar yaşadır Final Çay, o bir klassikadır dostlar. Əgər indi səhər yeməyi süfrəsində oturmuşsunuzsa, hər birinizə deyirəm, nuş olsun. Əgər indi Azərbaycanın hansısa dağlıq ərazisində o isti təndir çörəklə, o ocağın başında bir çay dəmləyirsinizsə, deyirəm, nuş olsun. Və mümkünsə, elə o maraqlı foto videoları da bizə göndərin. Bir yerdə o gözəl fotolara baxaq, müzakirə edək. Və müzakirə mövzumuz nədir? Sizcə? Bəli. Televizorda nəyə baxırsınız? Çünki son zamanlar xeyli insanlar deyir ki, bizdə evdə bax bu monitor var. Necə ki, bizdə burada var, ekranda. Amma deyir, biz ona baxmırıq, onu yandırmırıq. Deyirik, niyə? Deyir, çünki, bax, belə cihazlar var,
telefon var. Onunla baxırıq, xəbərlərdə oradan izləyirik, saytlardan oxuyuruq və yaxud hansısa elə xəbər kanallarına təsəvvür edin ki, dünya çapında böyük olan xəbər kanalları var ki, elə BBC olsun, CNN olsun, Anadolu Ajansı olsun və s. və ilaxır. Deyir, hamısının sosial şəbəkələrdə səhifələri var, yəni qeydiyyatdan keçmiş rəsmi səhifələri və yaxud YouTube-da onların kanalları var. Elə rahat otururuq, ona baxırıq. İndi siz deyin. Televizorda, bax, bu monitorda nəyi izləyirsiniz, kimi izləyirsiniz və yaxud əvvəllər nəyə baxırdınız, kimi izləyirdiniz, nə dəyişib, yazın müzakirə edək. Gəlin danışaq, əziz tamaşaçılarımız, səmimi olaq, görək ki, vəziyyət necədir Azərbaycanda. Əslində, saytlar fəaliyyətə başlayan demişdilər ki, qəzetlər məhv olacaq. Düzdür, Azərbaycanda qəzetlərə maraq çox aşağı düşdü saytlardan sonra, amma dünyada belə deyil, qəzetlər də satılır, qəzetlər də var və eyni zamanda media saytlar üzərindən də fəaliyyət göstərir. Sonra, məsələn, elektron tablar olunur, dedilər, kitab məhv oldu, kitab oxuyan olmayacaq, klasik kitaba maraq qalmayacaq. Saytlar fəaliyyətə başladı, böyük kitab saytları və s. və ilaxır, amma kitab da oxunur. Yenə də Azərbaycanda kitab az oxunsa da, dünyada kitab oxunmaqdadır. Biz dünyadan kənarıq da, paralel kainatda yaşayırıq, ona görə bizdə hər şey fərqlidir. Maraqlı istisnalarımız olur və təəssüf ki, bu istisnalar da çox vaxt üzümüzü güldürmür. Ən yaxşı halda ironik səbəblərdən gülürük və ümid edirik ki, növbəti gənclik, gənc nəsil bu mənada bizdən daha yaxşı olar. Şəxsən, mən öz adımdan və öz yaşlılarım adından deyirəm ki, çox da böyük dəyişikliklər eləyə bilməmişik, amma xeyli də çalışırıq, çalışanlar da var. Əziz tamaşaçılarımız, bəli, belədir məsələ, televiziyadan danışırıq, televizora nəyə baxırsınız, sualı vermişiksə, kateqoriyalaşdıra da bilərsiniz. Məsəl üçün, mən bu tip proqramlara baxıram, bu tip proqramlara baxmıram, amma ümumilikdə televizora baxdığınız, dikildiyiniz o verilişlər hansılardırsa, o barədə bizə məlumat verin, görək. Bir də ATV-nin səhər verilişindən görünsün mənzərə görə Azərbaycanda kim nəyə baxır. Belə verilişlər də olur, bütün televiziyalarda var o verilişlərdən ki, qınır hamı. Məsələn, sosial şəbəkələrdə hamı həmin verilişi qınır, amma reytinglərə baxırsan ki, elə bütün verilişlərdən çox həmin verilişlər izlənir. Bu reallıq da var, elə televiziya günündə gəlin bu məsələlərdən də danışaq, görək vəziyyət necədir. Maraqlısı nədir? Kimdən soruşursan, deyir, mən maarifləndirici veriliş istəyirəm. Deyirik baş üstə maarifləndirici veriliş. Hanı bəs o maarifləndirici verilişin baxış sayı? Haradasınız? Ay, gözəl tamaşaçı ki, deyirsiniz, biz maarifləndirici veriliş istəyirik, biz analitik veriliş istəyirik, biz siyasi veriliş istəyirik. Haradasınız bəs? Yazın, bir tanış olaq sizlə, bir görək sizi, eşidək sizi, foto videoları da göndərin, bir yerdə müzakirə edək. Həm də həmin verilişlər haqqında danışanda hansı ki, qınanılan verilişlər var. Deyirlər ki, məsələn, qaynatam gilə getmişdim. Təsadüfən, yəni özünə deyə bilmir də, sığışdıra bilmir ki, mən də baxıram. Əzizlərim, hər birinizin ürəyiniz nəyə istəyir, ona baxmaq azadlığınız var, seçiminiz var, hüququnuz var. Sadəcə bizim dediyimiz odur ki, gəlin bir bugün özümüz-özümüzlə səmimi olaq. Deyək ki, qardaşlar, bacılar, biz televiziyada nəyə baxırıq, yazın. Bəli, məsələ də budur ki, bizim ən böyük problemimiz də, böyük problemimiz də səmiyyət məsələsidir. Baxdığımız, sevdiyimiz nəsnələri, insanları etiraf edə bilmirik. Nəticədə də qeyri-səmimi reallıq çıxır ortaya. Məsələn, televiziyaya baxan insanların bizə ötürdükləri impulslar ki, məsələn, elə görünür ki, yox, o verilişlərlə biz baxmırıq, amma baxırsınız, bu reallığı var. Çünki rəqəmlər ortadadır. Gəlin, bugün səmimi olaq, bugün danışaq görək. Azərbaycanda, televizorda siz ən çox nəyə baxırsınız? Bu barədə bizə yazın, telefon nömrəmiz 055-214-99-94-dür. Mən də sizə günün ən vacib xəbərlərindən olan hava haqqında məlumat çatdırmayız, tamaşaçılarımız. Görək sinoptiklər nə deyir? Onlar deyir ki, bugün Azərbaycanda əsasən yağmursuz hava gözlənilir. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaqdır, istisna deyil. Havanın temperaturuna gəlincə gecə 5-9 dərəcə isti, gündüz 12-16 dərəcə isti gözlənilir paytaxtda. Azərbaycanın rayonlarında isə havanın da əsasən yağmursuz keçəcəyi deyilir. Lakin axşam qərb rayonlarında arabir yağıntı olacağı da istisna olunmur. Rayonlarda da arabir duman gözlənilir və havanın temperaturu gecə 4-8, gündüz 17-22 dərəcə isti olacaq, dağlarda biraz vəziyyət fərqlidir. Gecə 1 dərəcə şaxtadan 4 dərəcədə isti, gündüz 5-10 dərəcə isti olacaq və mən bu
məlumatı oxuya-oxuya bir şeyi xatırladım ki, mən sentyabrdan bu yana demək olar ki, hər gün hava haqqında məlumat oxuyuram, amma əsasən hava yağmursuz keçir. İndi fikirləşirəm, doğrudan Azərbaycana sən demə çox da yağıntı düşmürmüş. Elə payızı keçdi, ya qışı keçdi, ağlımda təkrarlayıram ki, böyük əksər günlərdə hava əsasən yağmursuz keçəcək proqnozu vermişəm. Bu da maraqlı bir fakt özüm üçün bir daha gözüm qarşısına gəldi. Bəzən o tamaşaçılar da deyir ki, ən dəqiq məlumat deyir hava haqqında proqnozdur deyir. Amma bəzən əgər fikir vermişsinizsə, proqnozu verirlər, məsəl üçün deyirlər ki, sabah havanın temperaturu 5-3 dərəcə aşağı düşəcək. O sabah olmu, birisi gün olur. Müşahidə eləmişsən? Bəli, bəli, olur. Bir gündən sonra olur. Amma indi sizə verəcəyim xəbər isə bir gündən sonra baş verməyəcək, çünki hazırda baş verir. Bakı şəhərinin küçələrində tıxac yaşanır. Niyə yaşanır bilmirəm. Saat 07:39-dur. Bir daha deyirəm, cihazlarımızın arasında dəqiqə fərqi ola bilər. Ona görə də nəzərə alın. Yeri gəlmişkən, dünən axşam saatlarında Bakının mərkəzi küçələrində kifayət qədər tıxac var idi. Bilmirəm, bəlkə insanlar bugünkü sevgililər gününə hazırlaşırdılar deyə bazarlığa çıxmışdılar, hədiyə almağa çıxmışdılar. Əməlli başlı o yollar ki, adətən sakit olur, onlar belə tıxac idilər. Və indi də səhərin bu çağında biz nə görürük? Biz görürük ki, kifayət qədər bir tıxac var. Özdə harda? Ziya Bünyadov prospektində. Baxın dostlar, kifayət qədər uzun bir məsafədir. Hərəkət sürətini isə 27 kilometr göstərir. Bu da heç də ürək açan deyil. Daha sonra Heydər Əliyev prospektində də bu saatlar üçün ümumiyyətlə xarakterik olmayan, belə deyək də, epizodik deyirəm, çünki prospektin bir hissəsində var. 15 kilometr göstərir tıxacı, yəni Böyük Şor şosəsindən gələrkən və daha sonra Yusif Səfərov istiqamətində də həmçinin görürsünüz ki, bax belə xırda epizodik bir tıxac var. Daha sonra ənənəvi olaraq Xətai metrosu istiqamətində gəlirik və burada nə görürük? 8 noyabr açıqdır, amma Afiyyətdin Cəlilov, Mehdi Mehdizadə gördüyünüz kimi yenə də hərəkət sürəti 5-6 kilometr olmaqla tıxac göstərilir. Yusif Səfərov küçəsi açıqdır, bu isə yaxşı xəbərdir. Mehdi Mehdizadənin bir hissəsi açıqdır, amma 28 may, deməli 07:41 üçün artıq 20 kilometr göstərir hərəkət sürətini. Dilərə Əliyevə küçəsinin də bir hissəsi artıq 9 kilometr göstərir. Üzeyir Hacıbəyli açıqdır, Neftçilər prospekti açıqdır, Zərifə Əliyevə küçəsi açıqdır. Amma hər zaman olduğu kimi Neftçilər prospektinin az neft dairəsinə gələn istiqamətində biz görürük tıxacı və 14 kilometr göstərir hərəkət sürətini. Yəni o boyda prospekt üçün bu kifayət qədər aşağı bir rəqəmdir. Niyazi küçəsində isə 4 kilometr. Özünüz də bilirsiniz ki, Prezident Administrasiyasından Azneft dairəsində düşən o bap balaca bir küçədə hər zaman hər iki tərəfdə həm yuxarı, həm də aşağı istiqamətdə bax belə çətinliklər yaşanır. Bayıl istiqamətində isə Neçilər prospekti düz yeni Salyan yoluna qədər açıqdır. Bax belədir, Əlifşət Qulev küçəsində də nəyə görəsə 5 kilometrlik hərəkət sürəti göstərilir. Bu da o deməkdir ki, bəli, vəziyyət belədir. Düz 42-dir, yəni 07:42, harasa 15-16 dəqiqədən sonra ilk dərsin zəngi çalınacaq və uşaqlar artıq məktəblərə daxil olacaqlar. Bundan sonra özünüz də bilirsiniz ki, tıxacın o, belə deyək də, tıxanıqlığı bir az aşağı düşür. Gəlin, anuslara baxaq, geri qayıdırıq. Zibili yandıraraq özümüzü və ətrafımızı zəhərləməyək. Vətəndaşlar da qınamaq olmur əslində. Zibil yeşilləri ilə bura təmin olunsa, belə olmaz məncə. Niyə Bakı ətrafı ərazilərdə hələ də zibil yandırılır? Məhsul alırsan, xarab çıxır. Bu azmış kimi hələ zəmanəti də yoxdur. Belə halla rastlaşan istihlakçı nə etməlidir? CV göndərmişsiniz, amma sizi hələ də işə dəvət etmirlər. Sizə CV göndərərkən yazmalı olduğunuz əsas məqamlardan danışacaq. Ən çox sizin ATV kanalına baxıram, gözəl verilişlər var. Xəbərlərə baxıram. Sosial şəbəkələrdən izləyirəm gündəlik xəbərləri. Bəs siz televizorda nəyə baxırsınız? Tanınmış diktor Nailə İslamzadə televiziya və radio günündə işlədiyi illər ərzində başına gələn maraqlı hadisələri xəbərin olsuna danışdı. Heç kim bilmədi ki, operator studiyada yoxdur. Bilsələr ona töhmət gələrdi, yəni iş vaxtı studiyada olmadığı üçün. Bəli dostlar,
Bugün təəssüflər olsun ki, bir mövzunun müzakirəsi də həm də planlaşdırmırdıq. Çünki bugünkü veriş üçün başqa bir planlarımız vardı. Əslində gözəl də gün idi. Gözəl qeyd edəcəkdik. Belə maraqlı bir mövzularımız da var idi. Amma bu hadisənin baş verməyi bizim hər birimizdə o psixologiyada belə bir söz var. Deyir, qırmızı bayraqlar var. Onları qaldırmağa bizi vadar etdi ki, həm özümüzü, həm də sizi xəbərdar edək. Yəni, nəyi əldə edə bilmişiksə, onu sizinlə bölüşək. Və yaxud bu cür hadisələrdən uzaq olmaq üçün özümüzü necə aparaq ki, yaxınlarımız, əzizlərimiz elə özümüzə bir zərər gəlməsin. Yenə deyirik, dünən, yəqin ki, gecə saatlarında artıq bu xəbər tirajlandı və hər yerdən bunu eşitdiniz ki, 5 ailə üzvünü öldürən şəxslə bağlı Baş Prokurorluğunun mətbuat xidmətindən belə xəbər verilib. Bu barədə də sizə məlumat verəcəyik. Yəni, gözünüz qulağınız bizdə olsun. Əlimizdə xeyli məlumat var ki, sizi xəbərdar edəcəyik bu barədə. Və maraqlı odur ki, müəyyən saytlarda, müəyyən kütləvi informasiya vasitələrində çox bir-birinə zidd olan məqamlar var. Sərdar, oxudun onu sən. Deməli, birincisi, biz təbii ki, təfərrüata girmək istəmirik. Səhər saatlarıdır, insanların sadəcə bu əhvalını pozmaq istəmirik. Amma bir qətl, silsilə qətl hadisəsi baş verib və qohumları deyir ki, bu ailənin öz daxilində bir problemi olmayıb. Bu adamda problem olub. Bu adamda problem olubsa, bunu deməli bir müddət ruhi dispanserdə saxlayıblar. Daha sonra anasının xahişi ilə onu oradan çıxardıblar. Yəni, bu nə dərəcədə doğrudur? Niyə bunu ediblər? Çox maraqlı. Ondan sonra ortaya başqa məqamlar çıxıb. Qətildə şübhəli bilinən şəxs, təbii ki, məhkəmə olmayıb, biz onu ifadə edə bilmərik. Qətildə şübhəli bilinən şəxs daha sonra evdə atasından mülk davası eləyib, deyib, necə olur ki, sən, bəli, müəyyən belə məlumatlarda o da var, deyib ki, necə olur ki, sən mülklərvi qızımın və kürəkənvin adına keçirirsən. Yəni, psixoloji durumu yerində olmayan insan deyirik də, amma necə olur bu mal mülkün hesabını qəşəng yaparır, deyir ki, nəyə görə evi bacıma vermişsən, yaxud ona görə də buna ev də alırlar. Demək ki, bir motiv var burada. Təbii ki, ruhi xəstədir, təbii ki, qeyri-adekvat insandır, bunu hər şeyə anlayırıq. Amma necə olub, daha bir məlumat çıxdı ortaya, yəqin Sərdar, sən də onu oxudun ki, 15 yaşında artıq buna bənzər bir cinayət törədib, kimisə bıçaqlayıb, amma daha məlumatı dibinə kimi əldə edə bilməmiş ki, hələ ki, o insan həyatını itiribmi, yoxsa sadəcə bir bıçaqlanma epizodu yaşanıbmı? Mənə redaktorımız deyir ki, yox, o adam həyatını itirib, 30 bıçaq vurub ona vaxtı ilə 15 yaşında. İndi sual olunur, necə bu məsələlərin üstü örtülüb? Ki, bugün bu artıq gəldi, 5 qat daha çox bir ölmə səbəb oldu. Çox saylı suallar var, dəhşətli suallar var ortada. Bəli, birincisi, valideyn sevgisi deyirik biz buna, düzdür, anadır, ana istənilən halda övladını heç vaxt tək buraxmır, bu öz yerində, bunu bilirik. Amma əgər belə bir təhlükəli potensialı olan övladdırsa, bu insanlar arasında bugünə qədər necə yaşadılıb, necə yaşayıb ki, və sonda ən əziz 5 nəfəri öldürüb. İkisi də az yaşlı olmaqla. Bir qardaşını, bir də bacısını övladını. Yəni, həyatda insan gözünü yumsa, ən əzizlərimi dedirsəz, indi əgər ailə qurmayan insanınsa, atasıdır, anasıdır, bacısıdır, qardaşıdır, bacısı övladıdır. Təsəvvür edin, ən əzizlərini bu insan amansızca qətlə yetirib. Belə bax, adam baxır, həqiqətən də adamın... Portreti məhv eləmək üçün insan görək. Tükləri biz-biz qalır ki, bu cür vəhşilik necə ola bilər? Ondan başqa, daha bir Allah rəhmət eləsin deyirik, təbii ki, heç kim bu faciəni istəməzdi yaşansın. Valideynləri həmin bu insana avtomobil alıb veriblər və o nə ilə məşğul olub, Sərdar? Taksi fəaliyyəti ilə. Təsəvvür eləyirsiniz, biz hamımız indi taksi ilə istifadə eləyən insanlarıq. Bəlkə də bizi də gətirib aparır bir şey. Təsəvvür elə bəzən olur ki, övladını harasa apara bilmirsən, deyirsən taksi ilə get ki, ən azından mən o... Tətbiqdə görüm də, sən o marşrutu gedirsən, uşağımızı biz kimlərə gör etibar edirsə də. İndi məsələ budur ki, biz təfərrüatlarla bağlı tam dəqiq məlumat verə bilmirik, çünki hadisə hazırda prokurorluq tərəfindən araşdırılır. Görək nəticələr nə olacaq, məhkəməyə qədər istintaq prosesində nələr bəlli olacaq. Ona görə də hələ ki, biz ən azından rəsmi məlumatlar daha çox tirajlamalıyıq. Rəsmi məlumatlardan bir də Baş Prokurorluğun mətbuat xidmətinin böyük prokuroru Kənan Zeynalovdan gəlir. Gəlin dinləyək. Xəbər verildiyi kimi, fevralın 13-də 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı ata, ana və az yaşlı qardaşını qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Əhməd Əhmədov şübhəli şəxs qismində tutulub. Xətai rayon prokurorluğunda cinayət işi üzrə aparılan istintaq tədbirləri ilə
Onun qeyd olunan cinayət əməlini törətməzdən əvvəl başqa bir ünvanda isə bacısı 1997-ci il təvəllüdlü Elmira Əhmədova və onun az yaşlı qızını da qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Hazırda ibtidai istintaq tədbirləri davam etdirilir. Bəli. Əsas indi sual bizə, daha doğrusu biz burada nə edə bilərik, necə davrana bilərik? Eləyə biləcəyimiz işlərdən biri professional insanların, peşəkarların köməyi ilə belə insanları tanımaq və mümkün qədər uzaq olmalıdır. Çünki bəzən belə insanlar beşikdə olmana qədər foto ilə görünür arxada da. Yəni bu şübhəli bilinən Əhməd Əhmədov. Bax simasına baxırsan, heç birimizin ağlına gəlməzdi ki, bu adam bax belə sağlam təhlükə yarada bilər. Bəli. Bağlanırıq, Rafiq müəllimdir. Hazırda Allah verdi. Bəli, bizim suallarımıza cavab verəcək. Sabahınız xeyir, Rafiq müəllim. Sabahınız xeyir, xoş gördük sizi. Təbii ki, biz daha gözəl istəyərdik, səbəbimiz olsun ki, sizinlə canlı bağlantıda olaq. Amma bizi narahat edən bir məqam var. Siz peşəkarsınız. Bax, belə təhlükəli insanları necə aid eləyək? Bilək ki, bax, bu insandan elə kənar gəzmək yaxşıdır, yəni zərər yetirə bilər. Çünki belə onların simalarına baxanda bizim kimi adi insanlar bunu müəyyən edə bilmir. Bəli, baxın, əslində bizim hər birimiz belə bir hadisələr olanda dərhal düşünürük ki, bunlar psixi və yaxud ruhi xəstələrdir. Əksər hallarda, baxın, bizim hər birimizin insanlardan fərqlənməyən, bizə normal görsənən, amma əslində psixopat olan insanlar cəmiyyətdə bugün kifayət qədərdir. Lakin biz insanların hər birinin dəli, ruhi xəstə kimi adlandırdığı adamlar deyil psixopatlar. Onlar İnsanların çoxundan seçilməyən, normal şəxsiyyət hesab edilə bilən insanlardır. Lakin bunların valideynlər və insanlar necə ayırd edə bilər? Psixopatlarda yalan danışmalar, özlərinə aşırı vurğunluq, insafsızlıq, vicdansızlıq və qəddarlıqla bərabər öz mənafələri naminə uğurlu yalan danışma bacarıqları olur. Həmin bu insanlar bizim hər birimizin öyrəndiyimiz və bildiyimiz kimi əqli, ruhi xəstələrdən, şizofreniya kimi adlandırılmış insanlardan tamamilə fərqlənirlər. Çünki bunlar ruhi xəstə deyillər. Həmin onlar sosial status tuta bilir, cəmiyyətdə mövqe tuta bilirlər, özlərinə tənqidi münasibət də ola bilir. Və mən bu hadisəni izləyəndə həmin o şəxsin, valideynləri qətlə yetirmiş bir şəxsin şəkilinə baxdım. O patoloji xəstə deyil. Baxın, şəxsiyyətin antisosial şəxsiyyət pozuntusu olan insanlardır. Bilirsiniz necədir? Psixopatlar, adlandırdığımız psixopat kimi adlandırdığımız insanlar psixik xəstəliklə sağlam psixika arasında bir bağlılıq olan xarakterin sonradan qazanılmış və anadan gəlmə patologiyasıdır. Belə bir insanlar, onların yeganə bir devizi olur. Hər şeyin yaxşısı mənim üçün olmalıdır. Və bu, bunlar bəzən agresiv, davakar kimi görsənsələr də, ailədə müəyyən situasiya, ailədə və yaxud da cəmiyyətdə müəyyən situasiya, şərait yarananda onlar amansız və qəddar ola bilirlər. Və həmin adamlarda sadəcə olaraq şəxsiyyətin pozuntusu, antisosial şəxsiyyət pozuntusu olduğu üçün onlar hesab etsələr, hətta hesab etsələr ki, hər şeyin yaxşısı yalnız mənim üçündür, amma mənə vermirlər və yaxud mənə verdikləri yetərincə deyil. Belə bir halda onlar suistitallarına, digər bir insanların həyatlarına xəsarət getirmək və amansız formada qətlə yetirmə halları müşahidə olunur. Və çox qəribə orasındadır ki, Kübrə xanım, bizim cəmiyyətimizə mental dəyər olaraq sonra stereotip olaraq ailələr bəzən belə övladları gizlədir, ayıbdır mən onu hansısa bir xəstəxanaya yerləşdirsəm və yaxud filan kəsin oğlu da belə idi, heç nə eləmədi. O cür insanların hamısı biri-birinə oxşamır. Digər bir övlad psixopat zərər vurmaya bilər, amma o birisi xüsusi amansızlıqla bugün oxuduğumuz, gördüyümüz hadisə kimi qəddarlıq törədə bilirlər. Və bizim valideynlərimiz bugün əqli ləngimə, davranış pozuntusu, autik əlamətlər kimi spektr pozuntusu olan uşaqlara dırnaq arası baxırlar və hesab edirlər ki, bunlar düzələcək. Bax, valideynlər yeniyetməli yaş dövründən əvvəl, uşaqlıq yaş dövründə, uşaqlarında... Rafiq bəy, çox üzr istəyirəm, amma sizi dinlədik və siz deyirsiniz ki, bu anadan gəlmə bir patologiya ola bilər. Amma dünən əldə etdiyimiz bir məlumatda var idi ki, dedilər ki, bu idmanla məşğul olduğu zaman bir tır.
travma alıb, travmadan sonra bu xəstəlik yaranıb. Belə şey ola bilirmi? Ümumiyyətlə, bax, indi idmana, övladlarını idmana göndərən analar, atalar da indi təşviş içindədirlər. Yəni, sonradan belə bir problem yarana bilirmi? Kübra xanım, tamamilə doğrudur. Belə bir adamlar, psixopatlar anadan gəlmə və sonradan qazanılma patologiya halları ola bilir. Qəza nəticəsində də ola bilər, idmanda aldığı zərbə nəticəsində də ola bilər. Bu mümkündür. Və həmin o hadisələr baş verəndən sonra, əgər anadan gəlmə deyilsə, sonradan qazanılmadırsa, dərhal valideynlər diqqətli olmalıdırlar ki, bu uşağın, oğlanın, insanın xarakterində yalan danışmalar, amansızlıq, qəddarlıq, mərhəmətsizlik və hər şeyin yaxşısı mənim üçün olmalıdır bir xarakter xüsusiyyəti əmələ gəldi. Bu xarakterin patologiyasıdır, ruhi xəstəlik deyil. Əqli xəstəlik deyil, xarakterin patologiyası olan psixopat əlamətləridir. Amma onlar şizofren xəstələrindən fərqli olaraq cəmiyyət üçün daha təhlükəli olurlar. Çünki onlarda özünə tənqidi münasibət var, digər insanlardan ayırmaq mümkün deyil və onlar sosial status daşıyırlar. Və bəzən o cür insanlar o qədər peşəkar yalanlar danışırlar ki, ətraf insanlar hesab edir ki, bu yaxşıdır, bunun valideynləri pisdir. Bunun valideynləri haqsızdır və bunlar insanları çaşdıra bilər. Rafiq bəy, amma qohumları deyir ki, biz ondan qorxurduq. Biz onun valideynlərini belə deyirdik ki, onu bizim toyumuza, yəni açıq müsahibələr var, videolar var. Qohumları deyir ki, biz istəmirdik ki, o bizim toyumuza gəlsin, bizim evimizə gəlsin. Hətta belə bir şey də səsləndi, belə bir fikir də səsləndi ki, anası qızına deyib ki, qardaşım gəlsə sizin qapını döysə, açmayasan. Deməli ki, ailə xəbərdar idi bundan, bilirdi, qohumları da bilirdi. Kübra xanım, baxın, mən həmin şəxsin şəkillərinə baxdım. Onun düz efir vasitəsilə bəlkə də bu bir peşə sirridir. Demək doğru deyil. Qulağı frenoloji olaraq çox arxadadır. Qulaq hissəsi. Diqqətlə baxın, biz baxanda bizim solumuzdakı olan qulağı çox arxadadır. Bu cür insanlar bu oğlanda genetikdir. Bu doğuşdan gələn əqli problemdir, psixopat əlamətləridir. Sonradan qazanma deyil. Sonra idmanda və yaxud digər bir qəza şəraitində qazanılmış travma isə mövcud olan anadan gəlmə problemi daha da gücləndirib. Və valideynlərin onlardan qorxması, ehtiyatlanması təsadüfü deyil. Belə bir adamlar adətən 12-15 yaşında mütləq cinayət törədirlər. 12-15 yaşında bəzən insanları metronun altına, vagonun altına tulluyurlar, xəsarət getirirlər, mütləq qaydada olmalıdır. Bu oğlanda da yəqin ki, olub. Çünki bu sonradan qazanma deyil və bəzən doğmalar yenə də bu qədər qətl törədiləndən sonra yenə də qohumlar bir stereotip meyillərə sökənərək idmanın nəticəsi kimi adlandırırlar. Bəzən insanlar yenə də özünü aldadır. O sonradan idmanda olan xəsarət daha da ağırlaşdırır. O, anadan gəlmə, doğuşdan olan patologiyadır. Rafiq müəllim, təşəkkür edirik. Minnətdarıq sizə. Elə bu vaxtda ən vacib məqamları bizim diqqətimizə çatdırdıq. Ümid edirik ki, insanlar üçün də faydalı oldu və ən dəqiq məlumatlar isə bir daha qeyd edirik ki, prokurorluqda araşdırma gedir, bəlli olacaq. Bir daha sabahınız xeyir, saat 8-də dünyada və Azərbaycanda baş verən son xəbərlər təqdim edirik. Bugün Azərbaycan Hərbi Hava Qüvvələrinin yaranması günüdür. Azərbaycan Hərbi Hava Qüvvələri silahlı qüvvələrimizin xüsusi qoşun növüdür. Yaranma tarixi 1919-cu ildən götürülsə də, milli hərbi qurum kimi formalaşdırılması ötən əsrin 90-cı illərinə təsadüf edir. Azərbaycanın ilk hərbi pilotu Fərrux Ağa Qayıbov olub, o 1-ci Dünya müharibəsində almanlara qarşı keçirilən hava əməliyyatlarında fəal iştirak edib və indiki Belarus ərazisində gedən döyüşlərdən birində həlak olub. Bugün ən müasir təyyarə və helikopterlər arsenalını zənginləşdirən hərbi hava qüvvələri və hava hücumundan müdafiə qoşunları Azərbaycan səmasını tam gücü ilə qorumağa qadirdir. Rusiya ilə Azərbaycan arasında müttəfiqlik Cənubi Qafqazda təhlükəsizliyin möhkəmləndirilməsinə xidmət edir. Bu barədə Rusiya Federasiyası Təhlükəsizlik Şurası sədrinin müavini Dmitri Medvedevin Azərbaycan Prezidenti İlham Əliyevə təbrik məktubunda bildirilir. Azərbaycan Respublikasının Prezidenti seçkilərində inamlı qələbəniz münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirəm. Səs vermənin nəticələri Azərbaycanın qarşısında xidmətlərinizin təsdiqinin, əhalinin rifahının yüksəldilməsinə, beynəlxalq
aləmdə ölkənin nüfuzunun möhkəmləndirilməsinə yönəlmiş kursunuza bir mənalı dəstəyin əyani sübutudur. Rusiya ilə Azərbaycan arasında geniş əməkdaşlığın inkişafına sizin şəxsi töhfəniz çox böyük əhəmiyyət kəsb edir. Əminəm ki, müttəfiqlik qarşılıqlı əlaqələrin gələcəkdə də hər tərəfli genişləndirilməsinə xalqımızın maraqlarına cavab verir. Cənubi Qafqazda və Xəzər regionunda təhlükəsizliyin möhkəmləndirilməsinə xidmət edir, deyə təbrikdə qeyd olunub. Biz itkilərlə nəticələnən hərbi toqquşmalarla bağlı xəbərlərdən narahatıq. Bu barədə Birləşmiş Ştatlar Dövlət Departamentinin sözçüsü Matthew Miller bugün keçirdiyi briefingdə Ermənistan-Azərbaycan sərhədində baş verən son insidentə münasibət bildirərkən deyib. Onun sözlərinə görə gücdən istifadə danışıqlara xələl gətirir. Davamlı sülhə aparan yeganə yol danışıqlar masasından keçir. Atəşkəs rejiminin pozulması hallarını araşdırmaq və müvafiq tədbirlər görmək lazımdır. Hazırda canlı bağlantıda ən baxılan kanalın Xəbərin Olsun xəbər saatının vaxtında canlı bağlantımız var. Canlı bağlantında kimdir? Qarabağ qazilərinin İctimai Birliyinin İdarə Heyətinin üzvü Rey Kərimoğludur. Sabahınız xeyir. Sabahınız xeyir. Salamlayıram hər birinizi. Ümid edirəm ki, özünüzü yaxşı hiss edirsiniz. Sizi canlı bağlantıda görməkdən qürur duyuruq, çox xoşdur bizə. Hadisələr barədə fikrinizi almaq istərdik. Özünüz də görürsünüz ki, bir neçə gündür sərhəddə gərginlik yaşanır və bir əsgərimiz yaralanıb və Cənab Prezident də hər zaman bu barədə demişdi ki, heç bir əsgərimizin, heç bir şəhidimizin qanı yerdə qalmayacaq. Bir cavab verəcəklərsə, 5 cavabını alacaq. Elə dünən də xəbər aldıq ki, bu barədə hansı postdan ki, snayper güllə atmışdı, o post darmadağın olunub və rəsmi məlumata görə 4 erməni belə deyək, əsgəri mi, silahlısı mı artıq məhv olunub. Sabahınız xeyir, sizi salamlayıram, tamaşaçılarınızı salamlayıram. Bəli, biz Çırağa gün yenə Ermənistanın təxribatı ilə üz-üzə qaldıq. Yenə həyəcanlı anlar yaşandıq. Bir əsgərimiz Ermənistanın silahlı qüvvələrinin snayperi tərəfindən ölümünə asılan ateşlə ağır yaralandı. Ölümünə niyə deyirəm? Çünki onun aldığı yara görsədir ki, yəni bu xəbərdarlıq, qorxutma filan deyil, yalnız ölümünə asılmış atəş idi. Sırf Allahın təsadüfü nəticəsində əsgərimiz sağ qaldı, şükürlər olsun. Bəli, cənab prezidentimiz dəfələrlə demişdi ki, düşmən ən ağır şəkildə cəzalandırılacaqdır, cavabını alacaqdır, əgər təxribat törədərsə. Belə də oldu, çox keçmədi ki, Azərbaycan Silahlı Qüvvələri düşmənin atəş mövqeyini vurdu, darbadağın elədi, orada bir neçə erməni məhv edildi və bu gözlənilən idi. Cənab Prezidentimiz Silahlı Qüvvələrimizin müzəffər qazi Ali Başkomandanı dəfələrlə bunu demişdi və bir daha da dünən də təsdiq olundu. Bilirsiniz, bu məsələlər, bax, neçə gündür hamı deyir ki, Ermənistan bilir ki, bu cavabı sərt olacaq, qəti olacaq, onun üçün ağır olacaq. Bəh, niyə bunu elədi? Ermənistan artıq Avropa İttifaqının, Fransa başda olmaqla Avropa İttifaqının və bir çox böyük dövlətlərin əlində bir alətdir. Bir alətə çevrilibdir və onu, üzr istəyirəm ifadəmə görə, belə kula kimi oynadırlar o tərəfə, bu tərəfə. Və bu da təbii ki, narahatçılıq yaradır Azərbaycan tərəfində. Çünki baş vermiş hadisədə əsgərimiz yaralanıbdır, gərginlik yaşanıbdır. Bilirsiniz ki, bir 3-4 ayda cəbhə xəttində, belə deyək, Ermənistan Azərbaycan sərhədində atəş səsləri gəlmirdi. Sabitli idi. Bizim cənab prezidentimiz də bu günlərdə bundan bağlı bir mesaj verdi ki, yəni sakitçilikdir. Yəni ki, sülh sazişi olmadan da Ermənistanla sülh şəraitində yaşamaq olar. Və bu da kimlərinizə görünür, xoşuna gəlmədi və dərhal emisarlarına xəbər göndərdilər. Emisarlar demişkən, bilirsiniz ki, Avropa İttifaqının Ermənistan-Azərbaycan sərhədinə bir xeyli vaxtdır pensioner, cənab prezidentimizin təbirini desək, pensioner bir müşahidə qrupu, patrol dəstəsi gəlib. Və onlar ərazidə müşahidə aparırlar və onların
Çox düşürürük ki, çox güman ki, onların da barmağı bu işler var. Yəni, ermənilər... Rey müəllim, demək, vəziyyət belədir ki, əslində, okeanın otayından da belə narazılıq formasında sədalar eşitsək də, əslində, Avropa İttifaqı və hər xırda bir məsələyə reaksiya verən qurumlardan çox da belə vacib səslər gəlmir. Ümumiyyətlə, bu proses belə baş verməsi kimə sərf edir, kimlərə sərf edir? Niyə belədir reallıq? Bu, mən deyim ki, bu Ermənistana sərf eləmir. Paşinyan Ermənistan hakimiyyəti bəlkə də düşünür, onlara sərf eləyir, buna getdilər. Bu, Fransaya, Avropa İttifaqına, Azərbaycana qarşı 30 ildir haqsızlığa susan, işğala susan və bu son illərdə xüsusilə bu antiterror tədbirlərindən sonra Azərbaycana qarşı bir elə bir səlif yürüyüşü başlayıbdır. Bax, bu işi başlayan da başda Fransa olmaqla Avropa İttifaqıdır, Avropa Şurasıdır, Parlament Asambleyasıdır və bunlar tərəfindən, bunlara maraqlıdır. Bunlar Cənubi Qafqazda sülh istəmirlər. Bunlar Cənubi Qafqazın özlərinin nəzarətində olub, özlərinin istədikləri dırnaq arası sülhü gətirmək istəyirlər. Bu da Azərbaycanın milli maraqlarına ziddir. Azərbaycan öz ərazisini 30 illik işğaldan sonra azad edib, bütün ərazilərdə suverenliyini bərpa edib və bunu da Fransa qəbul eləmir, açığı deyək. Avropa İttifaqı da qəbul eləmir və bizi, belə deyək də, münaqişəyə təhrik eləmək istəyirlər. Azərbaycanda yenidən müharibə yaratmaq, münaqişə uzağı yaratmaq istəyirlər. Azərbaycan dövləti də şükür Allaha, Müzəffər Qadı Ali Başkomandanımızın rəhbərliyinə çox dəqiq, gələcəyə hesablanmış, hər addımı düşünülmüş siyasi gedişlər edir və bu da davam edir. İnşallah bu da davam edəcəkdir. Sualınıza cavab olaraq konkret bildirirəm ki, bu birbaşa Fransaya, Avropa İttifaqına belə yeri gəlsə, laf elə ABŞ-ın özünə də lazımdır. Təşəkkür edirik fikirləriniz üçün. Avropa nə edirsə etsin, Azərbaycan öz suveren ərazilərini bərpa etdi, işğal altında olan torpaqlarını azad etdi. Bundan sonra da hələ qələbələrimiz çox olacaq. Keçid alırıq növbəti xəbərlərimizə. Belə ki, İranın Bücürin şəhərində yerləşən magistral qaz kəmərində partlayış baş verib, bu barədə Mehir Agentliyi məlumat yayıb. Qeyd olunub ki, partlayışdan sonra yanğın başlayıb, xəsarət alanlar barədə isə məlumat verilmir. Bücürin şəhərində şəhərinin meri qazın verilişinin dayandırıldığını bildirib. Hadisə yerində xilas etmə və yanğın söndürmə briqadaları fəaliyyət göstərir. Daha bir yanğın isə Rusiyada qeydə alınıb. Rusiyanın cənubunda Anapa şəhərində çox mərtəbəli binanın damında yanğın baş verib. Alovu söndürmək hələ də mümkün olmayıb. Ərazidən 440 nəfər təxliyə olunub. Onlardan 112-si uşaqdır. Yanğının səbəbi hələ ki bilinmir. Не верю, что вот это на твоих глазах все происходит. Видите, полностью пошла и до конца. Türkiyənin Antalya vilayətində dünəndən yağan aramsız yağış və dolu şəhəri iflic edib, küçələri sel suları basıb. Şəhərin məşhur Düdən şəlaləsinin rəngi qəhvəyi rəngə boyanıb. Muradbaşı bölgəsində iki sərnişinlə dolu avtobus tunellərin birində qalıb. Sərnişinlər qorxulu anlar yaşayıblar. Türkiyədən daha bir xəbərimiz var. Belə ki, Türkiyənin Ərzincan vilayətində güclü torpaq sürüşməsi olub. Bu ərazidə 6 mədən var. Rəsmilərin məlumatına görə torpaq altında xeyli sayda mədən işçisi qalıb. Onların dəqiq sayı isə hələ bilinmir. Mədənlərdə aparılan xilas etmə işlərinə mehmetçiklər də cəlb olunublar.
Senegal hökuməti ölkə daxilində mobil internetə çıxışa məhdudiyyət qoyub. Bu barədə ölkənin Telekommunikasiya Nazirliyi məlumat yayıb. Qərar sosial şəbəkələrdə prezident seçkisinin təxirə salınmasına etiraz aksiyalarına çağıran materialların yayılması ilə əlaqədar qəbul olunub. Artıq sosial şəbəkələrdə ixtişaşlara da səbəb olan mesajların yayılması ilə əlaqədar fevralın 13-ünə mobil internetə çıxış qeyri-müəyyən müddətdə dayandırılıb, deyə məlumatda bildirilib. Fevralın 3-ündə Senegal prezidenti Macky Sall, fevralın 25-nə təyin edilmiş prezident seçkilərinin qeyri-müəyyən müddətə təxirə salındığını elan edib. Senegal parlamenti daha sonra prezident seçkisinin 2024-cü il dekabrın 15-nə dək təxirə salıb. Xarici xəbərləri davam etdirir. Türkiyənin İzmir şəhər sakini Miras Yazıcı öz ailəsini sevdiyi məşğuliyyətlə dolandırır. 27 yaşlarından balıq tutmaqla məşğul olan İzmirli gününün 12 saatini suda keçirir. Onun çayın ortasında stulda oturaraq balıq tutduğu görüntü sosial şəbəkələrdə trendə çevrilib. Yayılan fotoya fikir bildirən təcrübəli balıqçının məsələyə münasibəti qısa olub. Gənclər kafelərdə gün keçirməkdənsə gəlib balıq tutsunlar. İndoneziya hakimiyyəti bugündən etibarən Baliyə gələn xarici turistlərdən 150 min İndoneziya rupisi təxminən 10 Amerika Birləşmiş Dolları məbləğində əlavə rüsum alacaq. Oxşar tələblər Bali ilə qonşu olan kiçik adalara səyahətlər üçün də keçərlidir. İndoneziyanın digər bölgələrində daxili reislər və ya bərə ilə gələn turistlər də vergi ödəyəcəklər. Ödəniş uşaqlar da daxil olmaqla səyahət edənlərin bütün yaş kateqoriyalarına aiddir. Lakin bir neçə viza kateqoriyası 10 dollardan azaddır. Belə ki, diplomatik, rəsmi nümayəndə heyətlərinin nümayəndələri, ekipaj üzvləri, müvəqqəti və ya daim yaşayış icazəsi olanlar, ailə birləşməsi vizaları, qızıl vizalar, tələbə vizaları və iş vizaları ilə Baliyə daxil olanlar üçün ödəniş tələb olunmur. Baliyə gələn turistlərin sayını nəzərə alsaq, hakimiyyət hər gün təxminən 180 min dollar əlavə gəlir əldə edəcək. Rusiyanın paytaxtı Moskvada Kuzya ləqəbli pişik 10 yaşlı oğlanın mənzildə baş verən yanğından xilas olmasına kömək edib. Qeyd olunur ki, 5 mərtəbəli binanın mənzillərin birində baş verib hadisə. İlkin məlumatlara görə, axşam saat 5 radələrində otaqdakı tavan lampalarında qısa qapanma baş verib, nəticədə asma tavanın bir hissəsi dəhlizdəki divanın üzərinə uçub. Mebel dərhal yanıb, bu zaman uşaq evdə tək olub. Həmin vaxt o, otağında dərs oxuyub və yanğını hiss etməyib. Ev heyvanı məktəbinin yanına qaçaraq yüksək səslə miyoldamağa başlayıb. Yalnız bundan sonra uşaq başqa otaqda yanğının baş verdiyini görüb. Uşaq pişiyi əlinə alaraq yanan mənzildən qaçıb, bundan sonra xilas ediciləri çağırıb və qonşuları xəbərdar etməyə gedib. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin əməkdaşları alovu söndürüblər, xəsarət alan olmayıb, hazırda yanğının səbəbləri araşdırılır. Rusiyalı reper Timotinin qızı dizayner cinsli it alıb və itini atasının şərəfinə adlandırıb. Sənətçinin anası Simona Yunusova bununla bağlı sosial şəbəkələrdə paylaşım edib, oğlunun əvvəlcə Maltipunun əleyhinə olduğunu etiraf edib. Qeyd edək ki, Timoti qızının anası fotomodel olan Alena Şişkova ilə Alisanın doğulmasından bir neçə ay sonra ayrılıb. Lakin keçmiş sevgililər yaxşı münasibətlərini qoruyub saxlayıblar. Timotinin anası da daim Şişkova ilə əlaqədir. Əlaqə saxlayır və nəvəsini böyütməyə kömək edir. Əziz tamaşaçılarımız, son xəbərlər diqqətinizə çatdırdıq. Demək, hazırda mövzumuzu müzakirəsinə keçid alacaq daha çox, çünki bugün baş verən hadisələr elə oldu ki, mövzumuz qismən kənarda qalmış görünə bilər, amma təbii ki, siz bizə yazın. Sualımız isə televiziya ilə bağlıydı. Televizorda nələrə baxırsınız, bu arada mesajlarınızı bizə göndərin. Hazırda isə anonslar izləyirik. Zibili yandıraraq özümüzü və ətrafımızı zəhərləməyək. Vətəndaşlar da qınamaq olmur əslində. Zibil yeşilləri ilə bura təmin olunsa, belə olmaz məncə. Niyə Bakı ətrafı ərazilərdə hələ də zibil yandırılır? Məhsul alırsan, xarab çıxır. Bu azmış kimi hələ zəmanəti də yoxdur. Belə hallar rastlaşan istehlakçı nə etməlidir? CV göndərmişsiniz, amma sizi hələ də işə dəvət etmirlər. Sizə CV göndərərkən yazmalı olduğunuz əsas məqamlardan danışacağıq. Ən çox sizin ATV kanalına baxıram, gözəl verilişlər var. Xəbərlərə baxıram. Sosial şəbəkələrdən izləyirəm gündəlik xəbərləri. Bəs siz televizorda nəyə baxırsınız?
Tanınmış diktor Nailə İslamzadə televiziya və radio günündə işlədiyi illər ərzində başına gələn maraqlı hadisələri xəbərin olsuna danışdı. Heç kim bilmədi ki, operator studiyada yoxdur. Bilsələr ona töhmət gələrdi, yəni iş vaxtı studiyada olmadığı üçün. Bilirəm ki, Sərdar, həqiqətən bir dənə fikir ver, televiziyanın üslubu nə dərəcədə dəyişib. Gör nə qədər dinamiklik ələvi olub televiziyaya. Əvvəl ancaq statik kadrlardır, sən biz elə o görüntülərdən gördük. Sadəcə dayanmaq idisə və artıq heç bir əl hərəkətinə icazə verilmirdisə, belə indi gör televiziyalarda necə şovlar baş verir, necə hadisələr vaqe olur, adəcə idmanı necə şərh edirlər. Mənim ümumiyyətlə idmandan anlayışım olmayan adım bir də görürəm, monitora belə baxıram ki, görürüm nə baş verir. Halbuki anlayışım yoxdur. Gör nə qədər iş gedib, nə qədər bir inkişaf baş verib. Ona görə də Sərdar buyur, bunu deməsəydim, sonra yadımdan çıxacaqdı veriş. Yayımla bağlı da həm də xeyir dəyişiklər olub. Məsələn, ilk dəfə Azərbaycan televiziyası efirə çıxanda 1956-cı ildə hələ teleqüllə hazır deyildi deyə çox belə rəmzi bir mənası olan bir hadisə baş verib o vaxtı. Neft vurğunun üzərindən yayıma başlayıb televiziyaya çıxaraq. Bir neçə saatlik olmuşdu. Yox, təxminən bir ilə qədər olub. Sonra 57-ci ildə artıq, 58-ci ildə mi teleqüllə artıq tam formada inşa olunandan sonra artıq teleqüllə üzərindən yayım baş verib. Əziz tamaşaçılarımız, dəyişikliklər var televiziyada, dünyada və bu dəyişiklikləri siz necə dəyərləndirirsiniz? Televiziyamızda, televiziyalarda, televizorda, daha doğrusu qutuda nəyə baxırsınız, bundan bağlı sual vermişiksə, gəlin səmimi olaraq görək, biz də öz üzərimizə düşən məsələləri, əgər hansısa bir qüsur kimi görürsünüzsə, onu da düzəltməyə hazırıq, çalışaq, onu da ictimailəşdirək. Siz də öz üzərinizə düşənlərdirsə, onu edin, bizə yazın, fikirlərinizi sizdən eşidək. Bəli, amma bir xahişimizi artıq yerinə yetirmişsiniz, buna görə də sizə təşəkkür edirik. Gözəl bir foto var monitorda, Sərdar Şərs. Bilirəm ki, sizin baxı planşetdədir, buyurun. Demək, bugün həm də sevgililər günü kimi qeyd olunur dünyada. Ona görə də bizim daimi tamaşaçımız Əmrah bəy bu fotonu göndərib, öz həyat yoldaşına olan fotonu. Onlar uşaqlıq şəkillərini göndərib, eyni zamanda böyüyü boya başa çatandan sonra evləniblər və hazırda da ailələri davam edir. Həmin fotoları bir yerdə kolaj edib bizə göndərib və Əmrah bəy deyir ki, ATV aparacılarımız gününüz uğurlu olsun, bayramınız mübarək, uşaqlığımız, sevgi və indiki cavanlığımızın sevgisi sevgi ömrünün axırına kimi olmalıdır. 27 ildir sevgimiz davam edir. Hər kəsə sevgi arzulayıram. Suala baxanda isə xəbərin olsun, namus serialı bunlara baxırıq. Quba rayonunun Əli kəndindən Əmrah bəy yazmışdı bunları. Əmrah bəy, bir daha təşəkkür edirik. Həm də çox gözəl foto idi. Və nə gözəl ki, bax, sizin kimi cəsarətli kişilər var ki, bütün Azərbaycana öz sevgilərini etiraf edirlər. Var olsun belə kişilər və əminəm ki, bugün xeyli sevgi etirafı eşidəcəyik tamaşaçılardan. Ona görə də yazın, biz böyük məmnuniyyət hissi ilə o mesajları oxuyacaq. Daha bir videomuz var, icazənizlə onu da təqdim edək, çünki bunu da tamaşaçımız göndərib. Aha, demək, bəli, bu video bizə gəlib Astara rayonundan. Tamaşaçımız deyir ki, biz səhər açılan kimi xəbərin olsun verilişinə, xəbərlər proqramına baxırıq. Bu video Astara rayonu Sibiyyət kəndindən olan Üsyolunqa şəlaləsidir. Astara rayonunun Sibiyyət kəndindən Qalib müəllim bunu bizə göndərib. Qalib müəllim də bizim daimi tamaşaçılarımızdandır. Bəh, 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 şəlalə çox gözəl bir atmosfer bəxş edir insana. İnsanın ürəyi açdı. Təşəkkür edirik. Foto, videoları göndərməyə davam edin. Bir-bir təqdim edəcək yamsın. Bəli, əziz tamaşaçılarımız və sizə sualımız budur ki, televizorda nəyə baxırsınız? Bir daha deyirəm, siz bunu kateqoriyalaşdırmış halda deyə bilərsiniz ki, məsəl üçün, bu tipli verilişlərə, bu tipli filmlərə, bu tipli seriallara baxıram və eyni zamanda elə olduğu kimi deyə bilərsiniz, görək siz nəyə baxırsınız, nəyi sevirsiniz, hansı verilişləri sevirsiniz. Qubadan Həcər xanım yazır bizə, Həcər xanım yeri gəlmişəm, bizim daimi tamaşaçılarımızdandır. Salamlayıq Həcər xanım və onun timsalında Qubanı, bütün Azərbaycanı. Səhər duran kimi ATV kanalını açıb sizə baxıram, sonra işə gedirəm, gəlib imkan olanda da xəbərlərə baxırıq. Ailəlikcə biz televizoru belə izləyirik, deyir tamaşaçımız 6118 nömrəsindən. Növbəti mesajımız da Şəkidən gəlib və Şəkidən gələn mesajı biz videondan təqdim edəcəyik. Bunu hələ ki saxlayıram. Növbəti mesajımız isə 4157 nömrəsindəndir. Tamaşaçımız deyir ki, salam gözəl aparıcılarımız, sabahınız xeyir olsun. Televizorda ancaq xəbərlərə baxırıq, sosial verilişlər televizora agresiya yaradır, deyir tamaşaçımız. Amma o kateqoriyanın nə olduğunu mən bilirəm, əslində sosial verilişlər deməyə onlara, biraz da məişət mövzularının müzakirə olunduğu verilişlər deyək ki,
Həmin verilişlərlə bağlı çox danışılır sosial şəbəkələrdə və eləcə də rayonlarda da fərq etməz. Danışılır, amma yenə deyirəm, yenədən çox baxılan verilişlər Azərbaycana demək olar ki, həmin verilişlərdir. Sosial verilişlər demək isə biraz gündəmi idarə edirlər o verilişlər. Gəlin onu danışaq. Bir də görürsən, harasa gedirsən, sənə bir ad çəkirlər. Məsələn, filan kəs adı. Deyirsən, kimdir ki filan kəs? Xəbərin yoxdur, bəs filan verilişdə filan problemi ilə çıxmışdı, həll elədilər, müalicə elədilər, nə bilim, uşağını müalicə elədilər. Yəni, gündəmi yaradacaq qədər güclü olub televiziya. Dostlar, bax, elə ağlıma gəldi, bu da maraqlı məqamdır. Sonuncu dəfə nə vaxt olub ki, belə ailəlikcə divanda əyləşmişsiniz, bütün ailəni deyirəm, bütün üzvlərini və o televizoru yandırmışsınız, bir yerdə nəyəsə baxmışsınız. Bir daha sabahınız xeyir, əziz tamaşaçılarımız. Bugün əslində çox gözəl gündür, xeyli gözəl əlamətdar hadisələr baş verib tarixin bu günündə. Onlardan biri odur ki, televiziyanın yarandığı gündə Azərbaycanda. Digər odur ki, sevgililər günü kimi qeyd olunur dünyada. Amma təəssüf ki, Azərbaycanda ötən gün baş verən bir hadisə də var ki, biz bu günü belə pozitiv, gülə-gülə, könül rahatlıqla keçirəndə ağlımıza tez-tez həmin hadisə gəlir. Bir şəxs, 25 yaşlı bir şəxs, 5 ailə üzvünü qəddarlıqla qətli yetirib. Bu barədə də ətraflı biz ötən saatda danışdıq və Firəh canlı efirimiz ekspertlər qoşuldu, bu barədə fikirlərini söylədilər, amma təəssüf ki, yenə də biz mövzudan danışarkən bu məqamı xatırlamağa məcbur oluruq. Əsas mövzumuz isə televiziya günü ilə bağlıdır və sizə sual vermişik ki, siz televizorda nəyə baxırsınız? Bunu bizlə bölüşün, efirdən səsləndirək görək. Auditoriyamızın seçimi nədir? Auditoriyamız hansı tipli verilişlərə daha çox üstünlük verir? 48-89 nömrəli abonent yazır bizə. Salam, sabahınız xeyir olsun, sabahınız xeyir. Mən durub işə gedənə qədər xəbərin olsuna baxıram. Yevlaqdan salamlayıram, deyir tamaşaçımız bizi. Biz də sizi salamlayırıq. Və deyirik ki, düz eləyirsiniz, davam eləyin. Biz hər gün səhər, bax, sizin kimi doğma və əziz tamaşaçılarımız üçün çalışırıq və inanın, canlı yayımda belə bütün xəbər portallarını açmışıq ki, görək canlı yayımda hansı hadisə baş verəcəksə birinci sizi xəbərdar edək bu barədə. Bəli, əziz tamaşaçılarımız, növbəti mesajımız 9203 nömrəsindəndir. Tamaşaçımız deyir ki, 14 fevral sevgililər günündə sizi təbrik edirəm. Təşəkkür edirik, biz də sizi təbrik edirik. Həm də atamın ad günüdə onun 5 qız nəfəsi var, onu təbrik edirik. Biz də təbriklərə qoşuluruq. Biz televizorda ancaq sizə baxırıq, bir də xəbərlərə. Yazan Zərdab rayonu Məmməd Qasımlı kənd sakinidir. Sizi çox sevirik, gözəl aparıcılarımız deyir bizə. Biz də sizi sevirik, əziz tamaşaçımız. Əsl sevginin içində deyilə sizin axsaqqalınız. Yəni, bir babaya ən böyük sevgi yəqin nəvələrindən gəlir və bir baba da ən çox elə nəvələrini sevir. Bu sevginin içində uzun ömür arzulayırıq kişiyə. Növbəti mesajımız 9954 nömrəsindəndir. Tamaşaçımız yazır bizə Qubanın Susay kəndindən. O deyir ki, sizi çox sevirəm, biz də sizi çox sevirik və sizə baxıram deyir, bir də Zaura baxıram deyir. Biz də həmkarımız Zaura salam göndəririk buradan və tamaşaçımızın yazdığı mesajı diqqətinə çatdırır. Könül yazmışdı bu mesajı yeri gəlmişkən, Qubanın Susay kəndindən. Daha bir mesajımız var, 2988 nömrəsindən. Tamaşaçımız deyir, televizorda ancaq xəbərlərə, bir də olanda futbola baxıram. Cəllabaddan Rövşən belə yazır. Rövşən bəy, təşəkkür edirik bizə yazdığınız üçün. Əziz tamaşaçılarımız, siz də bu barədə fikirlərinizi yazın. Bir görək ki, ölkədə auditoriyamız baxımından məsələ, vəziyyət necədir? Axırıncı dəfə, bax, mənim maraqlıdır. Qısa fasiləyə keçid almamışdan əvvəl bu sualı sizə ünvanlamışdım. Axırıncı dəfə nə vaxt olub ki, ailə üzvlərinizi yığmışsınız, bax, bir divana və televizoru. Ümumiyyətlə, bu az səslənir artıq. Qabaqlar səslənirdi, o televizoru bir yandır. Bu ifadə var idi. Harasa gedirdin, haradansa gəldin, qonaq gedəndə işidirdin, qonşudan işidirdin. Dedi, yandır o televizoru. Nə vaxt işitmişsiniz bu sözü və yaxud özünüz nə vaxt deyirsiniz ki, yandır o televizoru? Çünki yeni yetmələrdə nə görürəm, bu nəsil televizordan və bu böyük monitorlardan uzaqdır. Uzaq başı o monitor vasitəsilə nəsə bir oyun oynayarlar. Əsasən, bax, bu cihazlardadır bütün günləri. Yazışırlar, mesajlaşırlar, nəsə videolara baxırlar. Hətta dərslərini belə telefonla edirlər. Maraqlıdır. Məsələn, onlayn dərslərə qoşulurlar. Bunu da neynədir? Pandemiya bizim onsuz da gözəl təhsilimiz var idi. Vurdu, gözünü də çıxartdı ki, uşaqlar keçdi onlayn təhsilə və o vərdiş qaldı onlarda.
sanki dərsə getmək istəmirlər artıq. Deyirlər, nə olar elə, onlayn dərs keçin, bizə də yaxşı, müəllimə də yaxşı. Nə baş verir? Yazın, müzakirə edək, görək sizin uşaqlarınız nəyə baxır? Baxırmı televizora? Bəli, Kübra, sən bir ala bir məqam dedin, o yadıma sözü saldı. Yaşlı kişilər olurdu, deyirdilər ki, aç televizor görə torpaqlarda nə deyirlər. Hə. Çox, biraz da kədərlənirəm o günlər yadıma düşəndə. Çünki həmin kişilərin bir çoxları bu günü görmədən dünyadan köçdülər. Amma ən çox populyar sözü torpaqlarda nə deyirlər, abala. Hər xəbər eşitəndə onu eşitmək istəyirdilər və ən çox da elə televizordan, televiziya vasitəsindən alırdı xəbərləri. Bir mesaj var, onu da səsləndirim mən Kübra, əgər əlində vacib xəbər yoxdursa. Buyur, buyur, mən elə oxuyuram. 0279 nömrəsindən yazıb tamaşaçımız, Qəbələnin Mıxlı Qoval kəndindən bu mesajımız. Tamaşaçımız deyir ki, biz hər səhər xəbərin olsuna baxırıq, bir də bizimlə sənə. Bəlkə də tamaşaçılarımız düşünər ki, elə ancaq özlərinə bağlı yazılan mesajları oxuyuram. Amma elə deyil, doğrudan da gələn mesajların demək olar ki, hamısını oxuyuram. Sırf mövzudan bağlı olan mesajları və mesajların məzmunu bundan ibarətdir. Və bu da bizi təbii ki, çox sevindirir. Növbəti mesajda deyir ki, qalxan kimi yuxudan ATV-də xəbərin olsuna baxıram, deyir bu tamaşaçımız da minnətdarıq. Doğrudan belə gündə, elə bizim günümüzdə bu mesajları oxumaq çox gözəldir. Çünki fikir ver, bugün efirdə ancaq mənbaddi işlərim bayırda olub. Həqiqətən təşəkkür edirəm sizə bu gözəl fikirlər üçün, bu gözəl sevgi üçün, bu gözəl hörmət üçün və həyatda ən vacib olan nədir? Zamandır. O zamanınızı bizimlə bölüşürsünüzsə, nə xoş bizim halımıza və təşəkkür edirəm bu sevgi dolu mesajlarınız üçün yazın. Xoşumuza gəlir. Valla, üzümüz gülür, könlümüz açılır. Yazın, foto, videoda göndərin. Onda gör, bunu da oxuyum, tam üzün gülsün. Əsəl, səninlə bağlı mesajdır. Aha. Tamaşaçımız deyir ki, mən sizi Neftçalardan salamlayıram. Sabahınız sizin daimi tamaşaçısından səhər tezdən durub, bütün işlərimi eləyib sizi izləyə bildim deyə. Bir də mən Kübra xanımın fanatıyam, onu çox istəyirəm. Kaş ki, şənbə bazar günlərdə efirdə olaydınız, amma bunu deməyim. Amma bunu deməyim, Bircəm. Bəli. Əzizlərimiz, çox sağ olun. 6 bazar biz də yataqda, nə olar, biz də dincələkdə. İnanın, hər səhər 6 tamamda komandamızla bir yerdə gəlirik ölkənin ən baxılan televiziya kanalına, ATV-yə və deyirik, bugün dostlar, ən maraqlı efiri verməliyik. Hər gün səhər bunu deyirik, ən maraqlı efiri təhvil verməliyik ki, bizi izləyən gözəl tamaşaçılarımız var. Əzizlərimiz, təşəkkür edirik hər birinizə, var olun, daha da çoxalın, bizi daha da çox izləyin. Və keçid alıram maraqlı bir materiala, çünki bilirsiniz, qabaq işə qəbul olmaq bir başqa cürüdür. İndi tamam başqadır, indi bax belə CV-lər yazırıq kağızlarla və maillərlə göndəririk. Hansısa idarələrə, qurumlara və yaxud elanları izləyirik, görürük ki, hansısa qurumdan, hansısa şirkətdən bir vakansiya var, yəni iş yeri var. Bəs niyə olur ki, CV-ni göndəririk, amma geri dönüş olmur? Maraqlıdır. Deyəcəksiniz, yenə zəng lazımdır, yenə tapışırılma lazımdır. Yox, mənim əzizlərim. CV-nin yazılma qaydası var. CV-də özünüzü necə təqdim etməlisiniz ki, işə götürən, özdə bu dəbdə olan bir sözdə, əvvəl kadrlar şöbəsinin rəisi deyirlər, indi HR deyirlər, bəli. HR sizin CV-nizə belə gözünün ucunu atan kimi desin ki, mənim axtardığım oğlan budur və yaxud mənim axtardığım qız budur. Xəbərin olsun, komandası faydalı fəaliyyətini davam etdirir. Çox maraqlı bir material hazırlayıb, gəlin baxaq. Mütəxəssislərin bir CV-ni gözdən keçirmək müddəti 6 saniyədir. Bu zaman ərzində mütəxəssis lazım olan məqamlara nəzər yetirir. Qalan şeylərə baxmağa isə ehtiyac yoxdur. Əgər CV həqiqətən onların marağını çəksə, o zaman daha diqqətli oxuyacaqlar. Bəs yüzlərlə nümunə arasında sizin CV-niz necə maraq yarada bilər? Heç bir icon, simvol istifadə olunmamalıdır. İki səhifədən artıq uzun olmamalıdır. Açar sözlər var. Bütün dünyada və hazırda ölkəmizdə də tətbiq olunan CV tailoring anlayışı var. O deməkdir ki, CV-nizi elana uyğun biçmək və elanlara uyğunlaşdırmaqdır. Giriş hissəsində haqqında bölməsi çox böyük rol oynayır. Haqqında bölməsində özünüzü və əmək fəaliyyətinizi, tarixçənizi təsvir eləməlisiniz və sizi satacaq şey yazmalısınız, nə ilə fəxr edirsinizsə, hansı uğurlar, nəticələr əldə eləmişsinizsə, öncəki iş yerlərinizdə, təcrübələrinizdə bunları qeyd eləməlisiniz. Dizayn məsələsinə gəlincə mütəxəssis deyir ki, sadə, hətta şəkilsiz CV-lər daha çox diqqət cəlb edir. Yox, əgər şəkil qoyacaqsınızsa, o zaman foto mütləq peşəkar tərəfindən çəkilməlidir. Konkret saya CV-lər və daha çox təcrübə, nəticə, bu yönümlü CV-lər daha çox diqqət cəlb eləyir və
aidiyyəti üzrə göndərilmiş CV-ləri. Məsələn, hansısa bir vakansiya var və adamın iş üzrə, o sahə üzrə heç bir sıfır təcrübəsi yoxdur. Bəlkə çağırdılar deyə bir iddia ilə göndərilərkən çox halda bu elə alınmır. Ən vacib məsələlərdən biri də CV-yə dil bilgiləri haqqında yanlış məlumatların daxil edilməsidir. Çox hallarda özümüzü daha yaxşı göstərək deyə dili mükəmməl bildiyimizi qeyd edirik. Bir çox hallarda müsahibədə dil biliklərinizi burada əla advance yazmışsınız. Gəlin müsahibəni bu dildə davam etdirək deyəndə namizəd özünü itirir. Yox, mən bilmirəm, danışa bilməyəcəm deyirsə, bu əlbəttə ki, bir mənfi haldır. Nəinki orta dərəcə olaraq qiymətləndirib, doğrudan da mən orta dərəcə bilirəm. CV sizi təmsil edir. O CV-ni oxuyub sizi dəvət edirlər. Amma əgər o dəvətdən sonra onun arxasında dayanan bir profil yoxdursa və o CV-ni sübut edəcək bir bacarığınız, bilikləriniz yoxdursa, bu daha pisdir. Unutmayın, peşəkar CV-yə sahib olmaq sizin işiniz hazırdır demək deyil. Bunun üçün siz müsahibə mərhələsindən də uğurla keçməlisiniz. Nərmin Səfərli, Ramin İsmailov. Əziz tamaşaçılarımız, CV bioqrafiyada bilirik bunu. Bioqrafiya haqqında qısa və müddalarla olan bir məlumatdır. Əslində, müasir dövrdə elə işin daha çox hissəsini CV həll edir. Çünki minlərin arasından seçilmək üçün CV önəmli məsələdir. Artıq seçiləndən sonra oradakı performansınız doğrudan da özünüzü bacarıqlı hesab edirsinizsə, orada həll olunacaq. Amma daha çoxun arasından seçilmək çətin olduğuna görə CV-lərə doğrudan diqqət etmək lazımdır. Bir mükəmməl CV hazırlayın özünüz üçün. Qalsın orada, həyatınızda dəyişikliklər olduqca da oraya əlavə edin. Həmişə qalsın əlinizin altında, lazım olan kimi istifadə edə bilərsiniz. Əziz dostlar, yəqin ki, media sahəsində çalışan dostlarımız, həmkarlarımız indi məni eşidir və deyərlər, ay Kübra, necə doğru deyirsən? Son zamanlar bu, deyəcəm, yenə deyirlər, Kübra deyinir, neyiniyim, neyiniyim axı, necə mən susun bu məqama? CV-lər göndərirlər və orada təbii ki, xarici dil bilikləri göstərilir. Yazır, Azərbaycan, məsəl üçün, doğma dildə əladır, rus dili yaxşı, türk dili əla. İnsanlar elə düşünür ki, əgər türk dilində serialları izləyirsə və onların nə dediyini anlayırsa, deməli, bu türk dilini əla bilir. Və anlamır ki, mediada həqiqətən də fərqi yoxdur. Yazılı mediadır, radiodur, televiziyadır, fərqi yoxdur. Əgər sən xarici dil biliyini ortaya qoyursansa, bu heç olmasa əla səviyyədə olmalıdır. Ona görə də dostlar, CV yazanda da xahiş edirəm, orada yazmayın, türk dilini mükəmməl bilirəm. Çünki türk dilini elə öyrənmək 5 il vaxt lazımdır ki, onun qramatikasını öyrənəsə, onun o yazılış qaydasını və s.-ni öyrənəsən. Deməli, bir maraqlı xəbərimiz var sizin üçün, dostlar. Uçan boşqabın Amerika Birləşmiş Ştatlarında nüvvə başlığını sıradan çıxarmasının görüntüləri yayılıb. Necədir sizin üçün? Bəs deyirdilər ki, qalaktikada bizdən başqa heç kim yoxdur. Bax, bu nədər olur bəs? Uçan boşqab gəlir və nüvvə başlıqlı olan raketə, bax, belə bir ziyan vurur. Deməli, məsələ necə vaqe olub? Amerika Birləşmiş Ştatlarının ordusunda sınaqlar zamanı nüvvə başlığını sıradan çıxaran uçan naməlum obyektin, yəni UNO deyirlər, video görüntüləri artıq bütün dünyaya yayılıb. Bu barədə Birləşmiş Ştatların hərbi hava qüvvələrinin istefada olan zabitləri leytinant Bob Jacobs və mayor Florence Mansman xəbər veriblər. Bununla bağlı dərc olunan görüntülərdə uçan boşqabın Atlas raket gücləndiricisindən qopduqdan sonra sursatsız döyüş başlığının ətrafında dövrə vurması görünür. Sonra UNO döyüş başlığına 4 lazer şüası tutmaqla onu sıradan çıxarır. Birincisi düz eləyir, nüvə başlığıdır. Yox, biraz sənə elə gəlmədi ki, fantastik filmlərdə belə bir ssenarisidir və insanların... Çünki elə bir hadisə baş versəydi, bu dəqiqə dünya bir-birinə dəyərdi, özdə görüntülərdə düşüb ki, uçan boşqab. Amerika həmişə fokus çıxardır, kino çəkirdi. Mən deyilə qurama göründü, amma elə quramalığı ilə də həmişə olduğu kimi Amerika istehsalı qurama olduğuna görə dünyaya ayaq aça bilir, təəssüf ki, həmişə də belə olur. Amma bizim məsələmiz nədir? Televiziyadan danışırıq, əziz tamaşaçılarımız. Bugün bizim günümüzdür, televiziyanın yarandığı gündür və bundan bağlı sizə sualımız var ki, məhz evinizdəki o əvvəllər mavi ekran deyirdilər, sehirli qutu deyirdilər, o monitorlarda nəyə baxırsınız, hansı proqramları izləyirsiniz, yenə deyirəm, kateqoriyasına deyə bilərsiniz və adınla yaza bilərsiniz. Efirdən səsləndirəcək görək. Sizin seçiminiz nədir? 6895 nömrəsindən mesajımız var. Tamaşaçımız deyir ki, mən səhərlər sizə, axşam isə bizimlə sənə baxıram. Sevgilər günə münasibətilə də bütün sevgililəri təbrik edirəm, deyir tamaşaçımız. Biz də sizi təbrik edirik və təşəkkür edirik. Təşəkkür edirik. Dostlar, yeri gəlmişkən bizim yaşda olan insanlar da yazın. Bizi axı televizora baxmağa qoymurdular. İcazə vermirlər, həftədə bir dəfə
bir dəfə anam sağdır. Bax, indi gedin müsahibə alın anamdan. Anam sağdır. Allah cəmi analara ömür versin. Amin. Həftədə bir dəfə bir saat mənimlə qardaşıma icazə verirdi ki, cizgi filmlərinə baxıq. O da həftə sonu. Hələ onun qabağına bir belə uzun siyahı da qoymuşdu. Az qala notariyyatda gedib onun təsdiqini də almışdı ki, əgər həftə ərzində özünüzə yaxşı aparacaqsınızsa, əgər həftə ərzində məktəbdən yaxşı qiymətlər gətirəcəksinizsə və s. və s. və s. və s. nədir, nədir? Həftədə bir dəfə bir saatlıq biz cizgi filminə baxacaqdıq. Bax, biz belə həsrətində olmuşuq televiziyanın ki, bir baxaq görək o qutuda nə göstərirlər, hansı kinoları verirlər, hansı nağılları verirlər. Bəli, tamamilə doğrudur, redaktorumuz da bunu təsdiqlədi. Bəli, Rusiyanın ictimai kanalında Disney'in cizgi filmlərini düz bir saatlıq bizə icazə verirdilər ki, ona baxırdıq. Və səlam, get dərsini oxu. Cəzamız da, hədiyəmiz də o idi, elə televizyondan bizə həm hədiyələndirirdilər, həm də cəzalandırırdılar. Çox maraqlı bir mesajımız gəlib. İnan səmimiyyətimə ki, mən heç bir mesajı burada, mövzuna bağlı yazılan mesajı buraxmıram, hamısını oxuyuram. Amma çox gözəl, bizi sevindirən mesajlar alırım. Şairin qəlbini toxunmuşsunuz. Görürsən, nə mesajdır o? Əməlli başlı. Hər ikiniz super aparıcısınız. Sizi qaynanamla salamlayıram. TV-də ancaq sizin verilişlə, Zaurun bizimlə sən verilişinə baxırıq. Qalan saatlar TV evdə sönür, ya da xodu alınır. Yəni, bu mesajı oxuyandan sonra mən necə sevimin bir televiziya aparıcısı olaraq təşəkkür edirik, minnətdarıq sizə. 0423 nömrəsindən mesajımız var, tamaşaçımız deyir, sizi salamlayıram, sizi izləyirəm. Bəli, televizora baxırıq, axşam ailəvi olaraq izləyirik. Nə gözəl ənənədir, nə gözəl ənənədir. Bax, ailəniz hər zaman belə bir olsun. Bir də burada vacib məsələ var, mənim doğmalarım, mənim əzizlərim. Deməli ki, ailənin düşüncəsi də birdir. Yəni, ailə üzvlərinin hər birinin zövqü bir-birinə uyur, düşüncələri bir-birinə uyur. Yoxsa ki, bir evə gedirsən, görürsən ki, biri başqa bir dildə qulaq asır verilişə, biri başqa bir dildə nəyəsə dinləyir. Başa düşürsən, dünya görüşləri fərqlidir. Nə olsun ki, bir damın altında yaşayırlar. Gözəl ailəniz var olsun. Həqiqətən də gözəl bir səhnədir ki, bütün ailə üzvləri yığışır, eyni vaxtda eyni verilişə baxır. Çox xoşbəxt bir tablo, doğrudan da pozitiv sıçradır kənara da. İsmailın Topçu kəndindən Əmrah bəy bizə yazır. Əmrah bəy də ikinci Əmrahdır ki, daimi tamaşaçımızdır. Bəlkə də birincidir, fərq eləməz. Hər iki Əmrah bəyi çox sevirik. Bəli. Biz səhər açıldı, əlbəttə sizin şirin danışığınıza baxırıq. Axşam digər kanalda Namus serialına və gecə də digər kanalda Osman'a baxırıq. Əlbəttə bütün xəbərləri izləyirik. Televizor səhər yanıb, gecə sönür. Bəli, belə evlərdə var, daim televizor işləyir orada. Mənim rəhmətli atam deyərdi, indi Sərdar dedi, o yadıma düşdü, deyirdi, ay bala, onun səsini arada deyir, biraz artıq biz böyük olanda, uşaq olanda, həftədə bir dəfə baxırdıq, artıq böyük olanda ki, kifayət qədər böyük yaşımız var idi, deyirdi, ay bala, onun səsini bir arada deyir, söndürün, nəfəs alsın. Belə sözlərdə eşitmişdik. Sabahınız xeyir, gününüz uğurlu olsun, deyir tamaşaçımız bizə 47-32 nömrəsindən, biz də sizi salamlayırıq, sabahınız xeyir olsun. Sizin verilişi çox sevirik, bir gün ötürmədən baxırıq, biz səhər sizə, axşamlar isə bizimlə sənə baxırıq. Mən belə görürəm ki, elə rekordda bizim verilişimiz və bizimlə sən verilişidir. Çünki artıq təxminən 7 mesaj oxumuşam ki, eyni məzmunludur ki, bizimlə sən verilişində adı çəkilir və bizimlə sən komandasında bir daha salamlayırıq. Bəli, uğurları danılmazdır. Bəli, uğurlu olsun. Əgər insanlar onları xatırladırsa, onları deyirsə, deməli ki, uğurları danılmazdır. Telefona baxdım, elə bildim, anam mesajı yazıb, ürəyim düşdü. Yaxşı ki, anam deyildi. Bəli, fürsətdən istifadə edib mən Azad Azərbaycan televiziyasının bütün əməkdaşlarının zamanında, bütün televiziyaların əməkdaşlarını, qardaş televiziyaların əməkdaşlarını, hər birini təbrik edirəm. Uğurlarınız bol olsun, belə gözəl, lazım olanda rəqabət aparaq, lazım olanda dost olaq və Azərbaycan televiziyasını, Azərbaycan ekranını daha yüksəklərə qaldıraq, əl-ələ verək, insanlarımızı, auditoriyamızı rəngarəng proqramlarla salamlayaq hər səhər, hər axşam. Anonslara baxırıq dostlar, bizdən uzağa getməyin, maraqlı söhbətlərimiz var. Zibili yandıraraq özümüzü və ətrafımızı zəhərləməyək. Vətəndaşlar da qınamaq olmur əslində. Zibil yeşilləri ilə bura təmin olunsa, belə olmaz məncə. Niyə Bakı ətrafı ərazilərdə hələ də zibil yandırılır? Məhsul alırsan, xarab çıxır. Bu azmış kimi hələ zəmanəti də yoxdur. Belə hallar rastlaşan istihlakçı nə etməlidir? Ən çox sizin ATV kanalına baxıram, gözəl verilişlər var. Xəbərlərə baxıram. Sosial şəbəkələrdən izləyirəm gündəlik xəbərləri. Bəs siz televizorda nəyə baxırsınız?
Tanınmış diktor Nailə İslamzadə televiziya və radio günündə işlədiyi illər ərzində başına gələn maraqlı hadisələri xəbərin olsuna danışdı. Heç kim bilmədi ki, operator studiyada yoxdur. Bilsələr ona töhmət gələrdi, yəni iş vaxtı studiyada olmadığı üçün. Əziz dostlar, siz təbii ki, televizoru yandıranda, monitoru, işığı gələndə siz pərdə arxasında nələr baş verdiyini bilmirsiniz. Amma bugün mən elə gəlir ki, ixtiyarımız var bu. Ballaca sirri sizin diqqətinizə çatdırım ki, əslində sizin monitorda gördüyünüz bu iki nəfər sadəcə üzdə olan iki nəfərdir. İnanın ki, bax bu verilişin ərsəyə gəlməsində nə qədər insanın zəhməti var. Birincisi elə bax studiyada olan operatorlarımızdır ki, hər gün səhər bizdən də tez gəlirlər və bütün kameraları yoxluyurlar. Onların müəyyən o işığını, balansını, rəngini, hər birini düzəldirlər ki, 2 saat yarım gözəl görüntü olsun. Bundan sabahı bütün texniki işçilər var, işıqçı var, səs rejissorumuz var ki, xüsusi olaraq yəni bir balaca səsdə problem olsa, biz onunla dava edirik ki, nə oldu bəs? Ondan savayı bizim canlı efirdə yanımızda olan, qulağımızda olan, nəbzimizdə olan bizim redaktorumuz var, Nərgiz xanım var ki, onsuz da işimiz keçmiş. Ondan savayı xeyli sayda müxbirlərimiz var, efirdə işləyən texniki işçilərimiz var, efirin rejissoru var, daha sonra ümumiyyətlə, bax, bütün efirin rejissoru var. Prodüserimiz var. Prodüserimiz var. Yəni, inanırsınız ki, bax, bu iki nəfər burada danışır, deyirsiniz ki, Sərdarla Kübra danışır, amma arxada bir ordu insan var və bütün bu işləri nəzarətdə saxlayan, bütün bu işlərin məsuliyyətini daşıyan insanlar da var axı. Sadəcə biz deyirik, təbii ki, Yaqud xanımdır, Tapdıq qızı və yaxud Məmmədova, biz onu belə də tanıyırıq. Yəni, bu layihənin rəhbəridir və bizim rəhbərliyimiz də var ki, Azər müəllim ki, bütün işlərin məsuliyyətini daşıyır, bütün verilişlərin daha yaxşı olması üçün zəhmət çəkir və hər birimizə ayrı-ayrılıqda motivasiya verir ki, əsl televiziya işçisi necə olacaq. Bunu niyə danışdım ki, o insanlara da bugün bir alqış gəlsin sizdən. Çünki çox böyük bir komandayla işləyirik və hər birini də mən öz növbəmdə təbrik edirəm. Deyirəm, dostlar, nə yaxşı ki varsınız, nə yaxşı ki mənim qismətimə, talihimə bu pay düşüb ki, sizinlə bir yerdə işləyirəm. Bəli, çox gözəl bir monolog dedi Kübra. Mən də qatılıram bu fikirlərə və bir daha bütün kollektivimizi, bütün televiziya işçilərini təbrik edirəm. Və elə mövzumuz da bundan bağlı siz sual vermişik ki, televizorda hansı verilişlərə baxırsınız, bunu bizə yazın. Biz də siz tərəfdən gələn sədanı eşidək, görək sizin zövqünüz, sizin istəyiniz hansı istiqamətdədir. 99-65 nömrəsindən tamaşaçımız bizə yazır ki, gözəl balalar, Allah sizi qorusun, biz də sizin verilişə və bir də bizimlə sən verilişinə baxırıq. Seyidə xanım yazır bizə bunu. Biz də həmin xanımın əllərindən öpürük. Çox sağ olun ki, hər səhər durub bizi izləyirsiniz, bizə şərəf verirsiniz. 33-61 nömrəsindən mesajımız var. Tamaşaçımız deyir ki, sizinlə başlayırıq, bir də saat 3-də bizimlə sənə baxırıq, bir də digər televiziyada Vüsalə xanımın verilişinə baxırıq, deyir tamaşaçımız. Nə maraqlıydı. Bir də növbəti mesajımız haradan gəlib bizə, əziz tamaşaçımız yazır, 14-54 nömrəsindən ailəlicə xəbərlərə baxırıq. Sabahınız xeyir olsun, dürüst aparıcılarımız, sabahınız xeyir olsun. Serial sevmirik, sabah verilişləri, bir də axşam xəbərlərini izləyirdi tamaşaçımız. Əziz tamaşaçılarımız, belə mövzumuzu müzakirə edirik. Bugün bizdən, özümüzdən danışırıq, televiziyadan danışırıq. Görək, siz bu mövzuya necə baxırsınız? Bir daha sabahınız xeyir əziz tamaşaçılarımız, saat 9 tamam oldu. Bu da demək ki, son xəbərlərin vaxtıdır. 13 fevral tarixində Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrellin Ermənistanın xarici işlər naziri Ararat Mirzoyan ilə birlikdə mətbuat konfransı zamanı Azərbaycan əleyhinə əsassız iddialarını pisləyir və rədd edirik. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Ali nümayəndə Josep Borrellin hərbi təcavüz törətmiş Ermənistan tərəfinə bəraət qazandırması, Ermənistanın hərbi təxribatına göz yumması kimi qiymətləndirilir. Təəssüf ki, Avropa İttifaqı tərəfi 5 ay sabitlik hökm sürəndən sonra heç bir təhrik edici amil olmadan snayper atəşi nəticəsində Azərbaycan hərbi qulluqçusunun yaralanmasına etinasız yanaşır. Azərbaycan tərəfindən təxribata cavab olaraq atılmış addımlar
tam, adekvat və lokal xarakterliydi. Bu tədbirlər həmçinin Ermənistan tərəfindən hərbi eskalasiyanın genişlənməsi cəhdlərinin qarşısını alıb. Bununla yanaşı bir daha vurğulamaq istərdik ki, Avropa İttifaqının Ali Nümayəndəsinin silahlı qüvvələrin geri çəkilməsi barədə heç bir praktika əhəmiyyətə malik olmayan təklifi təəssüf doğurur. Avropa İttifaqı tərəfi nəzərə almalıdır. Ermənistan tərəfindən sərhədyanı bölgələrdə Avropa İttifaqı missiyası himayəsi altında yerləşdirilmiş muzlular Azərbaycan hərbiçilərinin və mülki əhalisinin həyatına təhdiddir. Azərbaycan Qarabağ İqtisadi rayonunu könüllü olaraq tərk etmiş erməni əsli sakinlərin məcburi köçkün kimi qələmə verilməsi və Azərbaycanın ərazisi olan bu bölgəyə münasibətdə Dağlıq Qarabağ kimi mövcud olmayan adlardan istifadə edilməsi qəbul edilməzdir. Azərbaycan tərəfi dəfələrlə erməni sakinlərin öz evlərində qalması üçün müraciətlər etdiyi Avropa İttifaqı tərəfinə yaxşı məlumdur. İranın Bucurun şəhərində yerləşən magistral qaz kəmərində partlayış baş verib, bu barədə Mehir Agentliyi məlumat yayıb. Qeyd olunub ki, partlayışdan sonra yanğın başlayıb, xəsarət alanlar barədə isə məlumat verilmir. Bu region şəhərinin meri qazın verilməsinin dayandırıldığını bildirib, hadisə yerində xilas etmə və yanğın söndürmə briqadaları fəaliyyət göstərir. Rusiyanın cənubunda Anapa şəhərində çox mərtəbəli binanın damında yanğın baş verib, alovu söndürmək hələ də mümkün olmayıb. Ərazidən 440 nəfər təxliyə edilib, onlardan 112-si uşaqdır. Yanğının səbəbi hələ ki, bilinmir. Türkiyənin Antalya vilayətinə dünəndən yağan aramsız yağış və dolu şəhəri iflic edib, küçələri sel suları basıb, şəhərin məşhur Düdən şəlaləsinin rəngi qəhvəyi rəngə boyanıb, Muradpaşa bölgəsində iki sərnişinlə dolu avtobus tunellərin birində qalıb. Sərnişinlər qorxulu anlar yaşayıblar. Türkiyənin Ərzincan vilayətində isə güclü torpaq sürüşməsi baş verib. Bu ərazidə 6 mədən var. Rəsmilərin məlumatına görə torpaq altında xeyli sayda mədən işçisi qalıb, onların dəqiq sayı hələ bilinmir. Mədənlərdə aparılan xilas etmə işlərinə mehmetçiklər də əlavə olunub. Çilidə 6,1 bal gücündə zəlzələ qeydə alınıb. Bu barədə Avropa Aralıq Dənizi Seismoloji Mərkəzi məlumat yayıb. Qeydə olunub ki, yeraltı təkanların episentri 154 min insanın yaşadığı La Serena şəhərindən 123 km şimal-qərbdə, ocağı isə 30 km dərinlikdə yerləşib. Təlafat və dağıntılar barədə məlumat yoxdur. Senegal hökuməti ölkə daxilində mobil internetə çıxışa məhdudiyyət qoyub, bu barədə ölkənin Telekommunikasiya Nazirliyi məlumat yayıb. Qərar sosial şəbəkələrdə prezident seçkisinin təxirə salınmasına etiraz aksiyalarına çağıran materialların yayılması ilə əlaqədar qəbul olunub. Artıq sosial şəbəkələrdə ixtişaşlara səbəb olan mesajların yayılması ilə əlaqədar fevralın 13-də mobil internetə çıxış qeyri-müəyyən müddətə qədər dayandırılıb deyə məlumatda bildirilir. Fevralın 3-də Senegal prezidenti Macky Sall fevralın 25-nə təyin olunmuş prezident seçkisinin qeyri-müəyyən müddətə təxirə salındığını elan edib. Senegal parlamenti daha sonra prezident seçkisini 2024-cü il dekabrın 15-nə qədər təxirə salıb. İndoneziya hakimiyyəti bugündən etibarən Baliyə gələn xarici turistlərdən 150 min, İndoneziya rupisi təxminən 10 Amerika Birləşmiş Ştatları dolları məbləğində əlavə rüsum alacaq. Oxşar tələblər Bali ilə qonşu olan kiçik adalara səyahət etmək üçün də keçərlidir. İndoneziyanın digər bölgələrindən daxil olan reislər və ya bərə ilə gələn turistlər də vergi ödəməlidirlər. Ödəniş uşaqlar da daxil olmaqla səyahət edənlərin bütün yaş kateqoriyalarına aiddir. Lakin bir neçə viza kateqoriyası 10 dollardan azaddır. Belə ki, diplomatik, rəsmi nümayəndə heyətlərinin nümayəndələri, ekipaj üzvləri, müvəqqəti və ya daimi yaşayış icazəsi olanlar, ailə birləşməsi vizaları, qızıl vizalar,
tələbə vizaları və iş vizaları ilə Baliyə daxil olanlar üçün ödəniş tələb olunmur. Baliyə gələn turistlərin sayını nəzərə alsaq, hakimiyyət hər gün təxminən 180 min dollar qazanc əldə edəcək. Rusiyalı reper Timati'nin kızı dizayner cinsli it alıp ve itini atasının şerefine adlandırıp. Sənətçinin anası Simona Yunusova bununla bağlı sosial şebekelerde paylaşım edip. O, oğlunun evvelce Maltikunun əleyhine olduğunu etiraf edip. Qeyd edək ki, Timati kızının anası fotomodel olan Alena Şişkova ile Alisa'nın doğulmasından bir neçə ay sonra ayrılıb. Lakin keçmiş sevgililer yaxşı münasibetlerini koruyup saxlayıblar. Timati'nin anası da daim Şişkova ile alaqalar saxlayır ve nevesini böyük. Ütməyə kömək edir. Bili yandıraraq özümüzü və ətrafımızı zəhərləməyək. Vətəndaşlar da qınamaq olmur əslində. Zibil yeşilləri ilə bura təmin olunsa, belə olmaz məncə. Niyə Bakı ətrafı ərazilərdə hələ də zibil yandırılır? Ən çox sizin ATV kanalına baxıram, gözəl verilişlər var. Xəbərlərə baxıram. Sosial şəbəkələrdən izləyirəm gündəyi xəbərləri. Bəs siz televizorda nəyə baxırsınız? Tanınmış diktor Nailə İslamzadə televiziya və radio günündə işlədiyi illər ərzində başına gələn maraqlı hadisələri xəbərin olsuna danışdı. Heç kim bilmədi ki, operator studiyada yoxdur. Bilsələr ona töhmət gələrdi, yəni iş vaxtı studiyada olmadığı üçün. Bəli dostlar, nə yaxşı ki televiziya var, nə yaxşı ki televiziyamız var. Həqiqətən də əsrlər dəyişdə də, texnika inkişaf etsə də televiziyasız həyatı təsəvvür etmək mümkün deyil. Və onu da nəzərə alsaq ki, bizim bir qaynar xəttimiz də var. Ölkənin ən baxımlı kanalının xəbərin olsun verilişinin qaynar xətti nömrələri görürsünüz efirdən. Əgər hər hansı bir şikayətiniz varsa, bəzən olur ki, qurumlarda çalışan məsuliyyətsiz insanlar sizin dediyinizi eşitmir, sizin göstərdiyinizi görmür. O halda bax, bizim bu nömrələrə zəng edirsiniz, şikayətinizi və yaxud problem barədə daha geniş məlumatı verirsiniz və təbii ki, bax, bu monitordan sizin probleminiz işıqlandırılacaq. Necə ki, qaynar xəttə daha bir problem şikayət daxil olmuşdu. Deməli, nə baş verir? Niyə Bakının ətrafında zibillər yandırılır? Həqiqətən, niyə yandırılır? Bunun bir utilizasiyası yoxdurmu və yaxud olunursa, olunmalıdırsa, niyə olunmur? Və bu yananda təbii ki, bunun tərkibində zərərli maddələr də havaya yüksəlir, atmosferə qarışır. Daha sonra bunu hər birimiz ciyərlərimizə çəkirik. Bəs bu məsələ necə həll olunmalıdır? Xəbərin olsunun komandası gözəl material işləyib, gəlin baxaq. Çəkilişimizə Masazır qəsəbəsindən başladıq. Buranı qarış-qarış gəzdikdə, küncdə bucaqda yandırılan zibillərin qalıqlarına rast gəldik. Bəs insanlar zibilləri niyə yandırır? Zibil qutusunun olmamasından irəli gəlir. Yəni, normal şəkildə zibil qutusu olsa, hər kəs də ora atar zibilini. Yəni, yandırmağa da ehtiyac olmaz. Hansı devirdə yaşayırıq ki, zibil yandırılmalıdır? Zibil qutuları mütləq şəkildə olmalıdır. Yəni, bunlar vaxtı-vaxtında da yığılmalıdır ki, bu zibil yandırılması, belə şeylər olmasın. Küçələr zibil içində üzməsin. Analoji hal Qızıldaş qəsəbəsində də yaşanır. Zibillərin külləri ilə burada da qarşılaşmaq mümkündür. Vətəndaş zibilləri yandırır, ekologiyanı körlüyor. Bu adımı kəskin tənqid edirik. Zibil qablarının olması məsələsinə gəlincə isə heç bu ərazidə də vəziyyət ürəyə açan deyil. Zibillərin yandırılmasına pis baxıram. Ekologiyanı körlüyorlar. Vətəndaşlar da qınamaq olmur əslində. Zibil yeşilləri ilə bura təmin olunsa, belə olmaz məncə. Eləsi olur, işçilərdən yandırır, yexin işçilərindən də yandıran olur. Eləsi olur, yoldan gedən görür ki, kardomardon tökülüb, sıpışqanı yandırdı, satılır. Məsələ ilə bağlı Qaradağ rayon mənzil kommunal təsərrüfat birliyinin mövqeyini öyrəndik. İnsanlar bu konteyner meydançalarının inşası üçün biz tərəfimizdən təklif olunur ki, burada inşa olunsun. Yəni, həm orada maşın mexanizminin yanılması vacibdir. O yerləri biz təyin elədikdə həmin vətəndaşlar çıxırlar, öz iradlarını bildirirlər ki, mənim evimə yaxındır. Baxmayaraq ki, bizim konteynerin hamısı müasir tiplidir, qapaqlıdır, yəni bağlanır. Heç bir, yəni orada yaşayan insanların
belə deyək də, ekoloji cəhətdən heç bir zərər verə bilməz. Masazır bələdiyyəsinin də cavabı eyni oldu. Dar küçələrə biz zibil qablar qoya bilmirik. Çünki mənzillərin, həmin o evlərin qarşısına düşür deyə, həmin sakinlər öz etirazlarını bildirirlər ki, biz istəmirik, evimizin qarşısında zibil qabı olsun. Biz də həmin dar küçələrə xüsusi maşınlar ayırmışıq, siqnal üsulunda həmin zibillər yığılır. İstənilən halda zibilləri yandırmaq, təbiətə zərər vurmaq olmaz. Buna heç qanun da icazə vermir. İnzibati Xətalar Məcəlləsinin 271-ci maddəsinə əsasən, sənaye və məişət tullantılarının qalaqlanması qaydalarının pozulmasına, göstərilən tullantıları yandırarkən ətraf mühitin mühafizəsi tələblərinə əməl edilməməsinə görə, fiziki şəxslər 500 manatdan 800 manata dək məbləğdə, vəzifəli şəxslər 2000 manatdan 3000 manata dək məbləğdə, hüquqi şəxslər 6500 manatdan 8000 manata dək məbləğdə cərimə edilə bilər. Rövşən Tahir, Farid Cəlloğlu, Allahverdi Allahverdiyev, Teymur Hüseynov. Yol gedirsiniz, görürsünüz ki, məsələn, biri maşını səkidə saxlayır və yaxud da biri ağac kəsir, yaxud da biri binadan yerə siqaret kötüyü atdı. Fərq eləməz, hansı qanuna zidd hadisəni görsəz, həmən onun telefonunuzdan ya foto, ya video şəklində çəkib bizim qaynar xəttimizə göndərin. Bizim qaynar xəttimiz 24-4 saat ərzində aktivdir və sizin mesajlarınızı gözləyir. Əziz tamaşaçılarımız, elə dünyanın hər yerində belədir. Bütün inkişaf etmiş cəmiyyətlərdə, ölkələrdə insanlar hər biri bu tip qanuna zidd hərəkətlərə qarşı öz telefonu vasitəsilə, öz səsi vasitəsilə etiraz edir. Siz də etiraz edin, biz də yanınızdayıq. Bəzi tamaşaçılarımız buna görə də qanunu bilmək lazımdır. Qanunu biləndə insan ona agah olur ki, qanuna zidd hərəkətlər hansıdır. Qanuna zidd hərəkətlərdən biri də hansıdır? Bizim aldığımız gündəlik məhsullar var, gündəlik olmayan məhsullar var ki, bəzən rastlaşır, deyirlər ki, buna zəmanət yoxdur. Biz də sadəcə razılaşırıq ki, zəmanət yoxdursa nə edim onda, elə alaram, nə olar, olar. Bəs zəmanət yoxdur deməyə ixtiyarı var mı hansı satıcının, hansısa mağaza sahibinin? Varsa bu hansı hallarda var? Bununla bağlı qanun nə danışır, qanun nə deyir? Bunu ekspertlərdən öyrənəcəyik. Əməkdaşlarımız sırf bu mövzunu araşdırıb izləyək. Satılan hər məhsula zəmanət verilmir. Ona görə də aldığımız mal xarab olduqda onu geri qaytararkən çətinliklə üzləşirik. Belə olan halda müştərilər nə etməlidir? Azad İstehlakçılar Birliyinin sədri Yub Hüseynov deyir ki, zəmanətlə bağlı dələduzluq halları çoxdur. İstehlakçılar hüquqları müdafiəsi haqqında qanunda qeyd olunur ki, və praktikada da tətbiq olunur ki, xüsusən mürəkkəb texniki vasitələr satan subyektlər istehlakçılara zəmanət talonu verirlər. Düzdür, bizə gələn şikayətlər içərisində bu arada bir məsələ var. O zəmanət talonunu kağız şəklində vermirlər, deyirlər elektron bazadadır, sonra lazım olana deyirlər ki, xeyr, biz zəmanət verməmişik və s. Burada müştəri ilə satıcı arasında mübahisə də yarana bilər. Ancaq davaya ehtiyac yoxdur. Çünki qanunvericilik zəmanət verilməyən məhsul xarab çıxdıqda istehlakçının hüquqlarını qoruyur. Belə ki, istehlakçının hüquqlarının pozulması haqqında qanun müvafiq maddəsinə əsasən yararlılıq müddəti bitmiş, sertifikatlaşdırılması tələb olunan malın sertifikatı olmadıqda və yaxud texniki standart və normalara uyğun olmadığı halda bu halda satıcı və alıcı qarşısında məsuliyyət daşıyır. Belə ki, İnzibati Xəcallar Məcəlləsinin 247-ci maddəsinə əsasən həmin bu tələblərin hər hansı biri pozularsa, fiziki şəxslər 350 manatdan 500 manata qədər, vəzifəli şəxslər 1500 manatdan 2000 manata qədər, hüquqi şəxslər isə 4000 manatdan 6000 manata qədər cərimə edilir. Onu da nəzərdə çatdırım ki, mülki məcəllənin 589-cu maddəsinə əsasən bu tip iddialar üzrə məhkəmədə iddia qaldırma müddəti 2 ildir. Yəni, qüsur aşkar olunduqdan sonra 2 il müddətində vətəndaş məhkəmədə iddia qaldıra bilər. Vətəndaş zəmanəti olmayan malı qaytara və ya yenisi ilə əvəz edə bilər. Bu məsələdə əsas məsuliyyəti satıcı şirkət daşıyır. Araşdırma göstərir ki, istehsalçı şirkət əksər hallarda daha çox zəmanət qoyur. Yerli distributor şirkət təxminən onu 2 dəfə azaldır. Yəni, zəmanət müddəti məsələsini əsasən distributor şirkətlər pozurlar və vermirlər. Əslində, bütün məhsullarda zəmanət verilməlidir. Normal biznes qurumlar bunu etməlidir. Lakin ayrı-ayrı firmalar çalışırlar zəmanətdən qaçsınlar. Ayrı-ayrı firmalarda bu, yəni satış şirkətlərində problem yaşanır. Xüsusən o yerlərdə baş verir ki, bu, orada heç kassa çeki də vermirlər. Bir, necə deyərlər, hansısa bir qaçaq mal yolu ilə mal gətirirlər, ona zəmanət verirlər. Hüquqlarının pozulduğunu düşünən şəxslər anti-insar və istehlak bazarına nəzarət dövlət xidmətinə müraciət edə bilərlər. Ruhiyyə Valakişiyeva, Cavidan İlhamoğlu.
Aziz tamaşaçılarımız bir daha sabahınız xeyir. Bugün 14 fevraldır ve Azerbaycan'da televizyonun yarandığı gündü. Ve televizyon 1956-cı ilde ilk verilişe Nəcibə Məlikovanın Göstərir Bakı sözlerinden start verir. Ve bundan sonra Azerbaycan televiziya tarixinde xeyli diktor ve aparıcı olub ki, onlar her birimizin ağlındadır. Məsələn, gözümüzü yumsaq, Rafiq Hüseynov rəhmətli, eyni zamanda Rafiq Həşimov, Roza Tağıyeva. Ve bu siyahını uzada bilərik ve təbii ki, sonunda gəlirik Nailə İslamzadə adında çəkirik bu siyahı da. Nailə xanım həm səsiylə, həm gözəlliyilə, həm də təbii ki, televiziya performansıyla bir çox insanların, xüsusən də yaşlı və orta yaşlı nəsil nümayəndələrinin ağlında daim var, qalacaq. Və əməkdaşımız Əli Novruzəliyev məhz bugün Azərbaycanın televiziyanın yarandığı gün Nailə xanımla həm söhbət olub. Görək Nailə xanım bunca televiziya illərində, televiziyada keçirdiyi illər ərzində hansı xatirələri ürəyində saxlayıb onu Əli ilə bölüşüb izləyək. Bugün televiziya günüdür. Düz 68 il bundan əvvəl 1956-cı il fevralın 14-ü soyuq bir qış günündə Göstərir Bakı sözləri ilə ekranlarımız işıqlandı və o vaxtdan bu yana elə indiyə qədər də əsasən də o dövrdə tanınmış insanların, sənət adamlarının, elm adamlarının, karifeylərin tanınmasında müəyyən bir şeylərin təbliğində televiziyanın rolu böyük oldu və indiyə qədər davam edir. Baxmayaraq ki, indi deyirlər internet əsridir, internet dövrüdür. Amma televiziya yenə öz funksiyalarını qoruyub saxlayır. İnternetin olmağı əslində televiziyaya kömək edir. Televiziyanın sevimli siması Nailə İslamzadə bu sahəyə gəlişini belə xatırlayır. Əli, üstündən artıq 42-ci ildir mən televiziyaya gəldiyimdən. Düz fevral ayının 19-u mənim əmrim verilmişdi. Deməli, bir 5 gün bundan sonra. O vaxtı biz işe girəndə hər bir redaksiyanın verdiyi mətnləri oxumalıydıq. Baxmayaraq ki, yəni ki, onun üçün mütəxəssis olmaq lazım deyildi. O vaxtı bizə mətnləri yazıb verirlər və biz bu mətnlərdən qırağa çıxa bilməzdik. Uzun müddət mən xəbərlərin, ana xəbərlərin aparıcısı olmuşam. Bütün sahələrdə çalışırdım. Və mənim də televiziyada fəaliyyətim əsas 3 istiqamətdə olub sonraki illərdə. Mən xəbərlərin əsas aparıcısıydım. Orada tamam başqa səs tembri lazım idi. Orada özündən heç nə demirdin ki, bizə verirdilər, indi elədir. Əsasən aparıcılar diktor rolunu oynayırlar, xəbərləri hazırlayıb gətirirlər, oxuyurlar, düzdür, özləri reportaj hazırlayanlar da var. Burada tamam başqa səs tembri lazımdır. Mənim ailələr, talilər verişim vardı. Orada mən artıq özüm idim. Həm müəllifiydim, həm aparıcısıydım və mənim tamaşaçı daha çox o verilişindən sevdi. Çünki orada mən daha səmimiydim. Salam, hörmətli tamaşaçılar. Ailələr, talilər verilişi bir qədər fasilədən sonra yenidən hər birinizə xoş gördük deyir. Bu müddət ərzində, efirdə olmadığımız müddət ərzində verilişi axtardığımız üçün, veriliş üçün darıxdığınız üçün sizə minnətdarlığımızı bildiririk. Bu qədər uzun müddət televiziyada çalışan insanların danışacağı maraqlı əhvalatlar, hadisələr də çoxdur. Nailə xanım da bunları bizimlə bölüşüb. O vaxtı elan edirdik də verilişləri. Studiyada oturmuşam, operator da yoxdur. Efirə çıxmalıyam, canlı çıxırıq, axı operator yoxdur. Rejissor pultdan deyir ki, başın üstündə hava ver. Tez belə dayandım. Dedi ki, biraz sağa çək. Çöndüm bu tərəfə. Biraz nə bilim filan, hamısı o deyənləri belə-belə elədim də, yaxşı da saxla. Belə dayandım, başladım sözümü. Heç kim bilmədi ki, operator studiyada yoxdur. Bilsələr ona töhmət gələrdi, yəni iş vaxtı studiyada olmadığı üçün. Mütləq verişlərə hazırlaşıb gəlmək lazımdır. Unutmaq lazım deyil ki, televiziya ana dilimizin böyük təbliğatçısıdır. Bizim televiziyalarımızda indi kifayət qədər gözəl jurnalistlərimiz, gözəl aparıcılarımız var. Məndən soruşanda mən deyirəm, amma belə tələbələrim yoxdur. İş orasıdır ki, bizim cavanlarımızın bir çoxu qəbul eləmək istəmirlər. Mən bir-iki dəfə demişəm, ya sosial şəbəkələrdə belə vurğunu düzgün vurmayanda, bunu həmişə demişəm, yen deyəcəm, birisi mənim çox xətrimə dəymədi, sadəcə olaraq onun özü üçün demişdim. Bilirsiniz ki, hər dildə, hər ölkənin, hər xalqın dilində vurğuların vurulma daha çox hansı heyecaya vurular deyən bir qaydası var. Azərbaycan dilində, Türk dilində bu axırıncı heyecaya vurulur. Bir dəfə oxuyurdu, dedi ki, Exupéry,
Mən ona dedim ki, Exupéry fransızlarda axıra vurulur da. Amma mən tez-tez oxudum, ağzımdan belə çıxdı da. Belə bir şeylə dedi ki, güya ki, bu bunu bilirmiş. Və buradan mən bütün bizim televiziya işçilərimizi, bizim veteranlarımızı təbrik edirəm, bağrıma basıram. Həyatlarını, bütün şuurlu həyatını, canını televiziyaya həsr edənlərin sözün əsr mənasında, istər texniki cəhətdən olsun, istər yaradıcı cəhətdən. Hamısını təbrik edirəm və təbii ki, sizi, ATV kanalının bütün ailəsini və tamaşaçılarımızı təbrik edirəm. Çünki bu həm də tamaşaçıların bayramıdır. Biz də öz növbəmizdə bütün televiziya əməkdaşlarını təbrik edirik. Əlin Orcuz Əliyev, Cavidan İlhamoğlu. Bəli, əziz tamaşaçılarımız, bütün qocaman televiziya adamları başda olmaqla bütün televiziya işçilərini təbrik edirik və təbii ki, ən böyük təşəkkür elə tamaşaçılara düşür ki, siz baxmasaz televiziya olmaz, televizor olmaz təbii ki. Və gəldik proqramımızın, canlı efirimizin qonaqlı hissəsinə, əziz tamaşaçılarımız. Qonaqlı hissədə biz televiziyadan olan giləklərimizi, çatışmazlıqlarımızla bölüşəcəyik, qonağımızdan onun məsləhətlərini alacağıq. Çünki qonağımız dəfələrlə ekranlardan gördüyünüz, ekranlardan sevdiyiniz televiziya adamı, əməkdar mədəniyyət işçisi Rahib Azəridir. Rahib mənim, xoş gəlmişsiniz, xoş gördünüz. Salam, sabahınız xeyir. Sabahınız xeyir. Sizi təbrik edirik. Çünki baxmayaraq ki, ixtisasınız energetik olub, amma nə yaxşı ki, radiodan səsinizi eşitdik, nə yaxşı ki, televiziyadan sizi gördük, nə yaxşı ki, bizi marifləndirdiniz. Bax, bugün bu xüsusi minnətdarlığımızı sizə bildirmək istəyirik. Minnətdarım, çox sağ olun. Rahib, gəlin elə fərdi sualla başlayaq. Tamaşaçılarımıza verdiyimiz sualı sizə verək. Televiziyada hansı proqramları izləyirsiniz və yaxud hansı səbkili proqramları izləyirsiniz? Mən daha çox təbii ki, xəbərlərə baxıram və marifləndirici verilişləri çox sevirəm və özüm də marifləndirici bir verilişdə, layihədə çalışıram. Ona görə də bəzi proqramlar var, əyləncəli proqramlar var ki, onlara da baxıram. Amma baxmadığım bir tamaşaçı kimi həmin o istiqamət məni itirib, mən şov biznesdən bəhs edən verilişlərə demək olar ki, baxmıram. Və ümumiyyətlə, sosial xarakterli verilişlərə baxmıram, qətiyyən baxmıram. Amma ən çox maraqlandıran tarixi və marifləndirici verilişlərdir. Yəni, hansı televiziyada varsa, o vaxta düşürəmsə, çalışıram ki, o vaxta ötürməyim. Bir paradoksal durum var və televiziyadan danışanda bütün ekspertlər də bu məqamı önə çəkirlər. Məsələn, hamının giləkləndiyi proqramlar var və bütün televiziya kanallarında o səbkili verilişlər var. Deyək ki, məişət mövzularının müzakirə olunduğu, ailə mövzularının müzakirə olunduğu proqramlardan söhbət gedir. Hamı ondan şikayətlənir, amma ən çox reyting verən verilişlər də budur. Televiziyada baxır bu məsələyə, təbii ki, biznes baxımından, qazanc baxımından götür-qoy eləyəndə həmin verilişlərdən imtina edə bilmir, çünki gəliri oradan gəlir. Bu paradoksallıq qarşısında bir televiziya adamı kimi siz nəyi çıxış yolu kimi göstərə bilərsiniz? Valla, çıxış yolunu mən tapmamalıyam, bunu yəqin ki, menedjerlər edər. Mən düşünürəm ki, tamaşaçını bir qədər tərbiyyələndirmək lazımdır. Yəni, sosial yönümlü verilişlər bəlkə də lazımdır, amma onu bir qədər başqa yönümdə etmək daha yaxşı olardı, bəlkə mən düşünürəm. Amma zənnimcə, bizim mentalitetə uyğun olan, yəni biz mental dəyərləri çox söyləyirik, buna uyğun olan evin sirri evdə qalmalıdır, evin sirri bayrə çıxmamalıdır. Bu, ata-babalardan, qədim zamanlardan gələn bir adətdir və insanların bu yönündə azca bir problem olan kimi televiziya üst tutması mənə biraz təəccübləndirir və düzü, xoşuma gəlmir. Hətta sizin sözünüzə qüvvət, sosial şəbəkələrdə paylaşırlar. Evlərinin içini, qazanlarının içini, süfrələrini. Yəni, bəlkə bu dünyada baş verən bir şeydir ki, hər kəsə toxunub artıq bir... Amma Almanya'da olarkən, 1999-cu ildə ilk dəfə olarkən biz Alman dalğası radiosuna qonaq kimi getmişdik. Təbii ki, televiziyanda əməkdaşları vardı və biz oradan soruşmuşduq ki, televiziya tərbiyyələndirməlidir, yoxsa tamaşaçını əyləndirmək deməmişdik. Biz soruşduq onlara ki, televiziya tamaşaçıların istəyi olmalı, yoxsa öz məhsulunu verməlidir tamaşaçını. O ölkənin tamaşaçısı bir qədər bizim tamaşaçıdan fərqləndiyi üçün o dedi ki, biz daha çox tamaşaçıların istəyini nəzər alırıq. Amma mən düşünürəm ki, bizdə tamaşaçını hələ bir qədər daha çox öyrətmək lazımdır. Çünki baxmayaraq ki, 21-ci əsrdə, 24-cü ilidə, amma bugün sosial şəbəkələrdə belə və yaxud da digər yerlərdə yazılan məlumatlara baxanda baxırsan ki, deyəsən, savadsızlıq hələ... Siz şərhləri hələ demirsiniz. Mən şərhləri hələ demirəm. Şərhləri hələ demirsiniz. Orada nələr
neler yazılır, neler? İnsanlar hətta bəzən odurlar ki, etikadan kənar sözləri yazmaq belə, bunu sənin öz yaxınların da oxuya bilər. Yəni bu ayıbdır sözü işləmək, ayıbdır sözünün işlənməsi bir qədər ikinci plana keçib sanki bu xoşa gəlməyən bir haldır. Mənim zənnimcə biz hələ də maarifləndirici verilişləri çox etməliyik. Siz illərdir bu işləri görürsünüz, bu əslindələri araşdırırsınız. Əslində isə hadisə belə olub, əslində isə bu binanın yerində əvvəl filan olub. Bunun geri dönüşünü hiss etmişsinizmi? Bəzən çox vacibdir. Bəzən çox yüksək rütbəli insanlardan mən bunu eşitmişəm. Və onlar elə bir statlar gətiriblər ki, başa düşürsən ki, onlar baxıblar, bunu görüblər. Bunu sadəcə olaraq kimsə gəlib deməyib ki, bax, belə dediyə. Yox, o özü eşidib onu və bu çox xoş təsir bağışlayır. Amma baxırsan ki, bu insana o sözün bəlkə də o qədər də əhəmiyyəti yoxdur. O bilir bunu, amma televiziyadan da eşidir və bunu yadında saxlayır. Bu daha çox digər insanlara, hansılar ki, kitab alıb oxumağı bugünləri özlərinə, bəlkə vaxtları yoxdur, bəlkə həvəsləri yoxdur, belə eşidilib yadda qalan informasiyanı çatdırmaq məncə daha vacibdir. Amma bir məsələ var ki, mənim aləmimdə, mən biraz köhnə əsrin adamlarından, mən düşünürəm ki, o informasiyanı alıb oxumaq, özün görməyin daha çox yadda qalacaq. Bu cəhətdən kitab oxumağı hələ də kənara qoymamışıq. Biz bugün kitablardan çox bəhrələnirik və mənim üçün ən dəyərli şeylərdən biri də kitablardır. Yeri gəlmişkən o araşdırma aparanda arxivlərdən, kitablardan, yoxsa canlı şahidlərdən təbii ki, zaman etibarilə kimsə qalıb, kimsə qalmayıb. Bəzən elementar bir şeyi soruşmaq üçün biz adam tapa bilmirik. Ki, görəsən, mən bunu kimdən soruşum? Məsələn, belə bir informasiya əldə etmişdik ki, 1926-cı ildə Bakıda Keşlə aeroportu olub, Bakının ən birinci aeroportu olub. Və bunu axtarıb tapmaq istədik ki, abalam, mən bunu kimdən öyrənim ki, harada olub bu aeroport? Biz çünki məkanları göstəririk, adətən həmin məkanın qarşısında durub göstəririk. Mən tanış memarlardan, yaşlı insanlardan, çoxsundan soruşdum, heç kəs bilmədi. Amma çox tam təsadüf nəticəsində elə əslən keşləri olan, bizim yaxın bir insan olan mənə deyir ki, mən sənə deyim də. Nə gözəl. Bax, belə biz o Keşlə aeroportunun yerini aşkar elədik. Yəni, belə təsadüflər də olur, amma biz kitablardan çox istifadə edirik. İlkin məlumat kimi, ilkin variant kimi Manaf Süleymanovın işlədiklərim, oxuduqlarım, gördüklərim, Qılman İlkinin Bakı və Bakılılar, Şamil Fətullayevin müxtəlif kitabları ilkin variant kimi çox yaxşıdır. Biz oradan müəyyən informasiyaları götürürük, amma bunu dəqiqləşdiririk. Bizim çox yaxşı mənbəyimiz var, Rusiyada yaşayır, əslən Bakılıdır və 80-ci illərin ikinci yarısında həyat yoldaşı onun təyinatını Rusiyaya aldığına görə Bakını tərk edib getmək məcburiyyətində qalıb. Amma Bakı şəhərinin həddindən artıq gözəl bilicisidir və Sergey Koltunovu mən nəzərdə tuturam, o adı eşidənlər bilirlər ki, bu insan nə dərəcədə məlumatlıdır və o bizə çox kömək eləyir. Sanki bu insanın arxivi var olmuş kimi müəyyən məlumatları dəqiqliklə, illərlə bizə çatdırmağa bacarır. Tərif olmasın, elə sizin də kifayət qədər yaddaşınız gözəldir. Çünki bu faktları yadınızda saxlayırsınız. Bəli, dostlar, bugün televiziya günüdür, televiziyaçıların günüdür. Və heç də təsadüfü deyil ki, bizim qonağımız, bax, belə işıq saçır. Həqiqətən də sizi görməyimizə çox şadır. Və bu sualı mütləq verəcəm sizə. Radio yoxsa televiziya? Radio. Niyə? Radio. Hər şey radiodan başlayıb. Radiodan əvvəl də mən müxtəlif tədbirlərdə DJ kimi çalışmışam. Hətta bu yaxınlarda o 21 flash mobu sosial şəbəkədə var idi. Mən orada məktəbdə, öz məktəbimizdə, doğma məktəbimizdə, Yusuf Nömrəli məktəbdə apardığım diskotekada olan 21 yaşındakı şəkli qoymuşam. Oradan gəlir hər şey. Hər şey oradan başlayıb. Ona görə o mənə daha doğmadır. Daha rahatdır, bilirsiniz, əhvalsız işə gəlmək mümkündür. Amma televiziyaya çıxmaq çətindir. Sizin başınız ağrıyır İraq canımızdan, gəlirsiniz televiziyaya və bir təhər özünüzə... Amma radioda belə deyil. Radioda sizə
o emosiyalar lazım deyil. Sadəcə olaraq pultun arxasında əyləşdiniz və o dəstəyi qaldıran kimi əhval tamamilə dəyişir. Radionun o rahatlığı var. Bir də radio mənə elə gəlir ki, daha məsuliyyətlidir və daha maraqlıdır. Nəyə görə? Ona görə ki, televiziyada görüntü allada bilər. Bir müddət televiziyada o görüntü yaxşı, xoş, əhval, ruhiyyə bəxş edən bir görüntü aldadır. Amma baxırsan ki, birazdan baxırsan ki, yox, burada biraz dayazlıq var. Adnan, qayda televiziyaya. Bizim maraqlı, düşünəm ki, yetərincə maraqlı məqamdır bu. Bizim televiziyalarımızda, ümumiyyətlə, giləyləndiyiniz məqamlardan burada bir də az əvvəl dediyim məqamdır ki, məsəl üçün, reyting verən verilişlər bunlardır. Amma biz nə qədər bizim ekranlarımızda tutaq ki, sənədli filmlər silsiləsi görürük, nə qədər bu tip verilişlər davamlı olaraq görürük ki, sonra da bu tərəfindən giləylənirik. Bəlkə elə problem həm də ondadır ki, biz tez ruhdan düşürük. Məsəl üçün, sizin verilişlər kimi verilişlər az olur ekranlarımızda. Nəticəsini görənə qədər artıq davamlı şəkildə olmur, uzun müddətdə olmur və paralel başqa televiziyalarda, başqa insanların ifasında olmur. Bəlkə səbəblərdən biri elə budur. Bəlkə səbəblərdən biri həmin o televiziyalarında bir qədər çox olmalıdır. Mənim yadıma gəlir ki, televiziyalar az olanda və yaxud da radiolar az olanda belə problem bir o qədər çox deyildi. Amma nə var idi? Məsələn, kimsə hansısa bir reklamı və yaxud da mahnını gətirib, biz baxırdıq ki, bu mahnı efirə veriləcək mahnı deyil. Olmaz bunu efirdə səsləndirmək. Biz imtina edirdik, amma o gedib başqa alternativdə həmin o mahnını səsləndirirdi, hələ bir oradan bir acıq da verirdi. Belə şeylər olurdu. Televiziyada da belə oldu. O sayın artmağı hansısa kriteriyaları gözləmək biz gözləyirik tutaq ki. Amma digər siz dediyiniz o məqamlar, özəl televiziyada bu həm də qazanmalıdır, işçiləri saxlamalıdır deyə o həmin o kriteriyadan irəli çıxaraq həmin o verilişi qəbul edə bilər və yaxud da həmin o aparıcını efirə çıxara bilər. Heç kəsə sir deyil də, məsələn, bir o qədər çox keçmişdə olmayan zamanda özəl televiziyalardan birində hava haqqında proqnozu elan edən xanım efirə çıxanda həmişə o havanı əda ilə də deyirdi və filan-filan. Axırda da bir çox qəribə tərzdə hələlik də deyirdi və bu gülüş doğururdu, acı gülüş doğururdu. Onu başqa televiziyalar eləmirdi, amma o televiziya... Rəbə, indi burada bir məsələ də var. Mən sizinlə tam razıyam, sosial şəbəkələr də var axı. Məsələn, mən bunu görmüşəm. Hansısa bir hissəni kəsək, bunu biz bugün də eləyə bilərik, bu təcrübəni yaşaya bilərik. Bir sənədli filmdən bir dəqiqəlik, o indi deyilər, rilislər, çox dəbdədir, onu kəsək. Sosial şəbəkəyə yükləyək və iki nəfərin savaşını yükləyək və biz nə görəcəyik? Yox, mən tamamilə sizinlə razıyam. Bu insanlar öz identifikasiyasını sosial şəbəkə vasitəsilə də göstərir. Mən tamamilə razıyam, təəssüflər olsun ki... Nə monitor olsun, nə radio olsun. Bu sosial şəbəkələr bu cəhətdən televiziyaları bəlkə üstələyir və daha tez tamaşaçı cəlb edə bilir özünə. Siz demişkən, yəni çox maraqlı bir buraxılışın içində bir dəqiqəli nəsə başqa bir şey var və onu irəliyə çıxarmaqla... Axı, müasir jurnalistika da belədir indi. Çox maraqlı fikirlər söyləyirsiniz və o söylənilə fikirlərin birində bir qədər fərqli, bəlkə kənara çıxan və qıcıq doğuran məqam var, onu çıxarırlar başlığa. Və insanlar onu istəyir. Bilmirik indi necə edəcək. Maraqlı bir sorumuz var. Bu da maraqlı məqamdır. Siz də yəqin ki, rastlaşmışsınız ki, insanlar kameranı görəndə, mikrofonu görəndə, kanalın logosunu görəndə biraz çəkinirlər. Siz deyəmi? Mən sizə başqa bir şey deyim. Fikirlərini ifadə edə bilmirlər, bəzən edirlər. Televiziyada və radioda biz işləyən erkin dövrlərdə biz belə bir eksperiment aparmışdıq. Sorğu kimi keçirirdik. Bizim də sorğumuz var. Biz də o sorğunu keçirəndə həmişə deyirdilər ki, hansı televiziyadandır və ya hansı radiodan filan ancaq ona qulaq asır. Yeri gəlmişkən. Səmimilik bir qədər və obyektivlik elə bil ki, kənara qalır. Sorğumuz var. Gəlin, baxaq, görək bizim tamaşaçılar nə deyir. Televiziyada nəyə baxırsınız? Televiziyaya ciddən baxmıram, istifadə etmirəm televiziyadan. Ailə üzvlərim daha çox baxır. Daha çox ATV, Xəzər və AzTV-yə baxırlar. Çox vaxt xəbər kanallarına və digər idman yarışlarına falan belə. Sosial şəbəkələrdən izləyirəm gündəlik xəbərləri. Belə də ki, baxanda da ATV, Xəzər, yəni ən çox ailə üzvlərim televiziya izləyirlər. O da bizim ləsəndi, yaxud Zarurun apardığı başqa verilişlər, Zarurla günaydın, ya ATV xəbər, Xəzər xəbər, belə. Televiziya kanallarıla heç bir xoşlanmadım. Rastımıza çıxanda baxıram, amma belə ümumiyyətlə oturum televiziyanın qarşısında xəbərləri izləyim və yaxud da hansısa bir
Azərbaycan kanalını açım izləyim, yəni belə bir şey yoxdur. ATV. Keçmişdə izləyirdim əsasən, amma son dövrdə televizor izləmirəm. Son dönəmlərdə ictimai televiziyasının məsələn verilişləri və yaxud da kontentləri bir qədər daha gənc nəslə yönəlib və yaxud da müasir trendlər tutmağa çalışırlar, belə deyə bilərik. Ya bir qədər onların işlərini hardasa görürəm internetdə və s. amma digərlərini izləmirəm. Daha çox belə bizimlə sənə baxırlar, yəni xəbərlərə baxırlar, yaşlı üzvlər. Belə özüm baxmıram. Xəbərlərə baxıram. Mən istəyirəm ki, oradan nəsə bir öyrən, nəsə bir informasiya, nəsə bir yaxşılıq. Uşaqlar üçün uşaq verilişləri olsun, nə bilim, idmana aid, mədəniyyətimizə aid, ATV-dir, Baku TV-dir, ARB-dir, belə tez-tez qarşılanır, baxıram. Bizim sualımızdadır ki, televiziyalardan daha çox hansı kanala baxırsınız? Bu deyim, bu kanala. Televizyonlarda ən çox sizin ATV kanalına baxıram. Çünki çox əyləncələr var, gözəl verilişlər var. Sadəcə biraz da elmi proqramları çox açsanız da lap yaxşı olar. Bu da bir tövsiyədir də sizin üçün də. Çox sağ olun. Düzü televizora baxa bilmirəm həm vaxtdan dolayı. Amma elə ATV-dir, Xəzərdir daha çox izlənir mən tərəfdən. Ən çox intellektual verilişlərə baxırıq. ATV-də ən çox bu axşamlar maqazin olur. Bir də vallahi axır vaxtlar xəbərlərə arada baxırdım. İctimai televiziyaya biraz başqalarından fərqli baxıram, biraz çox baxıram. Orada hərdən siyasi verilişlər zad olur, onlar xoşuma gəlirdi oradan da. ATV-nin əsasən o səhər gedən verilişlərinə baxıram, səhər yeni başlayanda. Xəbərin olsun verilişi. Xəbərin olsun verilişinə baxıram, çünki o aparıcılar ikisi də yaxşıdır, qabiliyyətlidirlər. Müəllimə təşəkkür edir yeri gəlmişkən. Sonda olan bəzi tamaşaçılarımız bir televiziyadan danışır. Qalib, mən təxminən haqlı çıxdı siz fikrinizdə. Amma ümumilikdə bugün çox səmimiyik və görürsünüz sorğudan da. Tam səmimi veriliş belə demişik ki, hansı verilişi izləyirlərsə qeyd etsinlər, tamaşaçılarımız onu səsləndirəcəyik. Və bugün həm də qüsurlarımızdan danışaq ki, daha gələn il bugün efirdə olanda daha gözəl, daha pozitiv, daha ürək genişliyə danışa bilək. Bu məqamlardan bir də nədir? Məsələn, mən düşünürəm ki, əslində birbaşa sizə aid sual olmaya bilər, amma neyə bu gün həyatda müzakirəyə başlamışıqsa bunu davam etdirək. Bəlkə televiziyalar arası bir şura mı olmalıdır? Bəlkə teleradio şurası tərəfindən mi bir iclas olmalıdır? Bir qardaşlıq əlaqəsi olmalıdır? Gəlin dostlar, bugündən etibarən bu məsələyə hamımız əməl edək. Əgər mən, məsəl üçün, bu tip verilişlərə üstünü verirəmsə, həmin saatda tam əksi olaraq, məsələn, sizin dediyiniz o efirdən kənarlaşdırdığınız adam gedib orada efirə çıxırsa, artıq burada düzən pozulur, balans pozulur. Bəlkə belə bir şura, belə bir dostluq əlaqəsi ola bilərmi? Təəssüf ki, bunu hətta yaradılsa belə onun işləməsi mənim üçün bir qədər şübhəlidir. Çünki istənilən halda kimsə hansısa məqsədlər üçün kənara çıxacaq. Zəng etdirəcək. Bir məsələni də vurgulayım sizə. Bax, sorğu aparılır da. ATV-nin işçiləri sorğu aparırlar. Mənə elə gəlir ki, belə sorğuları tam neytral mikrofonla aparmaq lazımdır. Bilirsiniz? Çünki tamaşaçı görür, hansısa kanalın mikrofonunu, onun logosunu görür və başlayır onu. İnsanlar bugün demirəmi hamısı, amma bir qisim səmimi deyirlər. Bilmirəm, bu niyə görə belədir? Niyə belə oldu? Siz bizim tariximizi araşdırırsınız. O köhnə kişilərin, köhnə xanımların adət-ənənələrini işıqlandırırsınız. Onların atdığı addımları işıqlandırırsınız. Bax, bu örnək var axı. Maraqlı bir faktı deyim sizə. Aleksandr Düma Azərbaycana gələndən sonra geri qayıdır və Qafqaza səyahət kitabında Qafqaz xalqlarını təqdim edir. O yazır ki, Qafqazda bir xalqlar var, gəlmə xalqdır, erməni adlanırlar və onlarla iş görəndə mütləq gərək yanınızda 3-4 şahidiniz olsun və mütləq müqavilə imzalayasınız. Amma buna baxmayaraq, onlar sizi aldada bilərlər. Qafqazda daha bir xalq var, Gürcü xalqı adlanır. Onlarla iş görəndə müqavilə imzalasaz və yaxud da yanınızda 3-4 şahidiniz olsa kifayət eləyər. Qafqazda bir xalq da var, Türk xalqı var. Onlarla iş görəndə nə müqaviləyə ehtiyac var, nə də şahidə. Yalnız sadəcə olaraq əl verib görmək, iş görmək kifayət eləyər. Bilirsiniz, tarixi belə olan insanların birdən-birə, hansısa bir dövrdən sonra yavaş-yavaş deyil, böyük bir sürətlə dəyişməsi adamın ürəyinə ağrıdır. Mən bilmirəm, niyə görə belə oldu. Niyə bilmirsiniz? Mən bilmirəm bunu, niyə görə oldu. Yəqin ki, bunu araşdırmaçılar daha çox axtarıb tapa bilərlər. Ya bu işlə məşğul olan insanlar belə ola bilərlər. Mənə elə gəlir ki, həyatın müəyyən dönəmləri
və əlaxsus belə şeylərə çox nə qədər acı olsa da Sovet dönəmi çox böyük bir təsir göstərdi. Sovet dönəmi bir şey ki, yalan üzərində qurulmuşdu. Və o yalan üzərində qurulan və siz dəqiq bilirsiniz ki, bu belə olmayıb axı. Onu sizə başqa cür təqdim eləmələri mənə elə gəlir ki, insanların anonim məktublardır. Çox təşəkkür edirik. Çox vacib bir ifadə ilə də bitiririz və biz də elə Aleksandr Duma adından bir daha Fransaya səslənirik. Görsünlər və Türk xalqına öz yazıçılarının dediyi fikirlə bir daha tanış olsun. Əziz tamaşaçılarımız, bugün televiziyanın yarandığı günü idi. Həm də dünyada sevgililər günü kimi də qeyd olunur. Elə əslində televiziyada dünyaya sevgi aşılamaq üçün olub əslində. İndi nə qədər buna riayət olunur, hansı kanallar necə davranır, beynəlxalq kanallar necə davranır, bu öz işidir, amma istənilən halda biz sizə daim sevilmək, sevmək arzulayırıq. Dünyada 15 milyard əl var ki, ondan yapışa bilərik, tuta bilərik, sevgi göstərə bilərik. Və bugünkü proqramımız sona çatır. Sonda geyinmə görə Rodrigo Geyin Mağazaları şəbəkəsinə təşəkkür edirəm. Siz də hazırda ekranda gördüyünüz ünvanlara yaxınlaşa bilərsiniz. Rodrigo-dan geyinə bilərsiniz və onların sambalı endirimlərindən yararlana bilərsiniz. Ən böyük təşəkkür bir daha sizə edirəm ki, bizi izlədiniz, bizimlə qaldınız. Minnətdaram. Sabah yenidən görüşmək ümidilə. Salamat qalın. Mənim əzizlərim, mənim doğmalarım, nə yaxşı ki, bu səhəri bir yerdə açdıq. Nə yaxşı ki, 2 saat yarımlıq xəbər marafonundan bizimlə bir yerdə olduz. Mən əminəm ki, bugün sizin xatirinizdə çox gözəl qalacaq. Gözəl bir sevgi dolu gün yaşayacaqsınız. Kiminsə sevgilisi yoxdursa, burdan deyirəm, qanınızı qaraltmayın. Deməli, pulunuz cibinizdə qaldı, xərciniz çıxmadı. Amma xəbərin olsun, baş sponsoru və yaxın dostu var ki, onun adını mütləq çəkirik. 30 ildir ki, həyatımızda olan Final Çay öz keyfiyyətini qorumaq bir klasikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilər içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klasik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də Final Çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruya bilib süfrələrə dad qatan. Özəl günlərimizə, söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilər içilən Final Çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərləri fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməkdə yanaşı. Nostalji anlar yaşadır. Final Çay o bir klasikadır. Özünüzə yaxşı baxın. Sabah yenə görüşərik. Sağ olun.